seninle bu gece yuhuda görmüşəm. Yox ha, nəcür? Hə, görürüm, bizim Şuşa qalasını. Sən çıxmışsan xəzinə qayasının lap zirvəsinə. Mən altdan yuxarı sənə baxıb qışqırıram. Şahmar! Şahmar! Ora niyə çıxmışsan? Topxana meşəsində gizlənən erməni saqqalları səni güllə ilə vurarlar. Sən deyirsən, yox, onların gülləsi bura çatmaz. Belə deyirdim elə. Yuxudan da yəni. Sonra mən yürə-yürə çıxıram sənin yanıma. Sən uzaq üfüqdə qıvrılan gümüş xətti göstərib deyirsən, bax, o Arazdır. Ondan o yana qarlı zirvəsi parlayan dağ isə Sabalandır. Hə, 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 sonra, sonra. Hə, nə oldu? Sonra, sonra görürəm. Görürəm. Hə. Görürəm, sən məni öpmək istəyirsən. Vay, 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 vay. Deyirəm, nişandan əvvəl öpmək ayrılıqdır. Ay, sağ ol. Reyhan, qoy Allah sənin bu yuxuğu çin eləsin. Amin. İndi gələ-gələ ürək deyirdim ki, ey böyük yaradan, sənə min şükür eləyirəm ki, mənə Şahmar kimi oğlan yetirmişsən. Hər dəfə idman meydana girib yarışa başlayanda, ürəyimdə Şahmar deyə sənin adını çağırıram. Şahmar, rəhmətli anamın rəfqəsi Fərdə xala, dünən bax bu üzüyü verib mənə dedi ki, bu üzük Natavanın freylinası olmuş bizim qoca nənəmiz xanımdan yadigardır. İndi mən istəyirəm, bax bu üzüyü satıb, təzə mənzilim üçün mebel xalı gəbə alaq. Sən nə danışırsan, Reyhan? Sən nə danışırsan? Deməli, bu üzüyü müqəddəs üzüktür. Heç belə bir üzüyü satmaq olar. Dax üzüyü barmağına. Bax, belə. Bir də bu haqda heç nə danışma. Rəfqə xala deyirdi ki, bu üzüyün daşı çox qiymətli daşdır. Anamın ruhu inciməz. Ah, qızı istədi oğlana bir xalı da apara bildi. Yaxşı, yaxşı, Reyhan. Ağlama. Mən sənə dedim ki, belə şeyləri çıxart başından. Bizim mebelimiz də olacaq. Xalı gəvəmiz də olacaq. Evimiz də olacaq. Unut belə şeyləri. Hə, gül. Ay, sağ ol. Bax belə. Hə, ağlama. Bax belə. Ay, sağ ol. Yaxşı, mən məşqə geçirəm. Sən də işə getməlisən. Ay, sağ ol. Mən axşam görüşər ya. Hə? Saat neçədə? Ay, neçədə desən? 7-də. Hə? Hə. Yaxşı. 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 Sizə gəlim? Hə. Gözləyirəm ha səni. Sürprizim də olacaq. Sürprizin də var. Ha. Bax, gözləyəcəm ha səni. Yaxşı, gələcəm. Mən tələsirəm işə. Sağ ol, sağ ol. Thank you.
Bağışlayın xanım, qazi işi gəlmirdi. Gəlmirdi? Belə çıxır ki, mən sizə nə ağır əziyyət edirəm. Yox, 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 buna söhbətdir. Mən borcumdur, iş borcumdur. Neyse, mən evə gəldi ki, sən... Nə olar, evi yoxdur, xanım. Biz sizinlə deyəsən, iki dəfə blokda rastlaşmışıq axı. Bəli, elədi. Yadınızda qalmışam. Bağışlayın, cəsarət edirəm. Baxın, sizin kimi gözəl qadın, kimin yanından çıxar? Gözəl cəsarətdir. Deyirəm, gəlin tanış olar, azadə. Şahar. Şahmal, mən elə gəlir ki, şahmal ilanların ən gözəli və həm də ən qoxulusudur, elə? Vay, xalasını lənət, görən harada ziyanına gəlir. Xalasına nə üçün? Bilirsiniz xanım, biz tərəflərdə ilan alıb tutulanda belə deyərlər. Xalasını lənət, görən harada ziyanına gəlir. Haa, deməli, rayonlansız. Bəli, nə bildiniz? Nə bilim, ilan haqqında dediklərinizdə şəhər uşaqları bilməz darana görə. Elədir xanım, mən Qarabağ tərəfdənəm. Afşar obasından. Hə? Haa? Tərəflərdəndir. Doğrudan? Doğrudan. Deyirəm axı, belə gözəl oğlanlar acıq biz tərəflərdən ola bilər. Nə bilmək olar, bəlkə qohumluğunuz da var. Bağışlayın xanım, bu mənim üçün böyük bir saadət olardı. Siz nə danışırsınız? Doğrudan. Əlbəttə. Onda güman eləyin ki, biz qohumuq. Bilirsiniz, siz mənim xoşuma gəlirsiniz. Bu işdə siz çoxdan işləyirsiniz, belə... Yox, yox, cəmsi iki aydır. Bilirsiniz xanım, mən valideynimi qurtarmışam. Öz ixtisasıma görə bir yerdə iş tapa bilmədim üçün. Bir tərə gəlib, bax, bu işə düzəlmişəm. Qazları yoxlayıram. Bar, evin zadın var? Yox, xanım, evim yoxdur. Üç nəfəri ixcəmi, üç nəfəri... Yəqin kənddən kömək göndərəm. Yox, xanım, kənd indi harada? Kənd var, Qarabağ. Üzr istəyirəm, üzr istəyirəm. Yox. Sənin belə qoçaq oğlan olmağı mənim çox xoşuma gəlir. Çox sağ olun, xanım. Mənimlə zaftır gəlir. Yox, sağ olun, valla, mən nahar eləmişəm, çox sağ olun. Gülüdür. Əşi, fəhələ də burdana, biz də yenə çay içib, kötəz qaçıram. Yalan danışma, keç otur, keç otur. Yox, valla, sağ olun. Deyirəm, birdən yaxşı dölü, Ətəm məllimdən ayıb da, Ətəm məllim gəl. Ətəm məllimi siz də tanıyırsınız. Əlbəttə, Ətəm. Əzizim, Ətəm yüksək vəzifə sahibi olsa da çox alicənab, çox demokratik, çox aristokrat irandır. Mənə qorxursan bəyəm. Yox, mən qorxan adam deyiləm. Gərək qorxaq da olmayasın, bizim yerin oğlanları heç bir zaman qorxan ola bilməz. Elədir xanım, mən sadəcə etika gözləyirəm. Etika? Çox gözəl, çox pakizəl. Güzəl oğlan, mənə elə gəlir ki, güzəl xanımların təklifini rədd eləmək olmaz. Bilirsən, mən tək zaftırıq eləyəndə çox darıxıram. Əyləş, əyləş əzizim, əyləş. İçən deyiləm. İçən deyilsən, yalan danışma, mənimlə içərsə, keç otur. Xanım, valla, belə, siz belə... Ha? Belə, yox, sağ olun, mən çəkmədim. Etika. Başlayın, buyurun, xanım. Bəlkə qalxasız. Çox sağ olun, xanım. Belə, valla, siz, lapo, romanlarda olan xanımlara bənziyirsiniz. Ha, siz roman da oxuyursunuz. Əlbəttə xanım. Oy, oy, nə gözəl, nə qoyursun. Bilirsiniz, mən orta məktəbdə oxuyanda istəyirdim ki, aktyor olam. Nə dursun? Ha, bəli. Elə, amma gəldim incəsənət institutuna sənətlərimi verdim, tarixdən kəsdilər məni. Gəra, tarixdən. Bəli. Ha, deməli, sən mənim o zəhləm getmiş, o quru standartlı mühəndislərdən deyilsənmiş. Sən incəsənətlə maraqlanırsanmış, aktyor olacaqsanmış. Bəli. Deməli, yəqin elə ona görədir ki, mənim ürəyim istəyib də, yəqin elə ona görədir səninlə
birinci dəfə loqda rastlaşanda, bilirsən, sən çox adi geyimdə, ayaqqablarının da bakinski olmağına baxmayaq. Neyse, sizin ifadəsi mənə xoş gəldi. Hə, xoş gəldi. Bilirsiniz, xanım, mənə bir şey fikirləşirdim ki, Allahın xoşbəxt bəndəsi olan Ətəm müəllim, axı, nə üçün bu qədər insafsızdır? Axı, onun belə bir gözəl xanımı var, o niyə bu qədər insafsızdır? İnsafsız? Əzizim, sənin belə qoçaq oğlan olmağın mənim çox xoşuma gəlir. Amma bax, Ətəm o, insafsız ol. Bax, niyə niyibə sənə, hə? Bağışlayın, xanım, valla, bilirsiniz, mən institutu bitirəndən sonra mənim təyinatımı verdilər. Ətəmovun o idarəsində olan Ağmusa Fərəcovun upravleyəri. Hə, Ağmusa. O, sizin qonşudur, burada olur. Həm qonşudur, həm də qovum. Ətəmin əmsi qızın yoldaşıdır. Necə bir? Yox, bağışlayın. Eybi yoxdur, eybi yoxdur, eybi yoxdur, eybi yoxdur, danır. Heç, bəs mənə sağlı gəh gələ. Axırda dedi ki, bizdə mühəndis yeri yoxdur. Deyər də, yəqin gözləyirmiş də. Vaxt da ki, siz özünüz başa düşürsünüz, daha mən nə deyim? Bax, mən ona görə neçə dəfə Ətəm müəllimə dedim ki, məni 5-cə dəqiqəliyə işdən ötürüb qəbul eləsin. O da eləmədi. Eləmədi. Bəli, eləmədi. Gör, ha, eləmədi. Evi yoxdur, evi yoxdur, gözəl oğlan. İndi ki, indi görər ki, biz belə yaxın qohumuq. Güman edirəm ki, onda səni mütləq qəbul eləyər. Xanım, valla... Elə ürəkdən qohumuq deyirsiniz ki, adam valla az qalalaq inanmaq istəyir. Bəlkə elə biz doğrudan da qohumuq. Əzizim, mənə elə gəlir ki, yer üzündə bütün insanlar bir-birinə qohumdur. Hər halda mən səni ərimə belə təqdim eləyəcəm. Doldur qədəhləri. Bəli. Deyirəm, doldur qədəhləri. Qulluq elə xanıma. Biraz ürəkli, biraz cəsarətli. Tananım bilirsən də. Oğlum var. Buyurun, xanım. Gəl bana içək. Gəl bu da şahı, gəl, gəl, gəl bunu içək, mənim gözəl, qəşək qohumumun sağlığına. Sağ olun, xanım. İçdə. Xanım, valla siz adama laf xəcalət verirsiniz. Əşi, xəcalət de düşmənin olsun. Deyirsən ki, sən məni əvvəllər də görmüşdün. Barı, xoşuna gəlirdin. Axı, siz kimin xoşuna gəlməzsiniz, Azə xanım? İş dəxili var, mən səndən soruşuram. Sənin xoşuna gəlirdin, ha? Azə xanım, siz mənim üçün əl çatmaz bir pəri xəyalıydınız. Oy, pəri. Mənim heç gecələr yatanda yuxuma da girməzdi ki, mən nə vaxtsa sizlə, bax beləcə, qabaq-qabaq oturub, nə vaxtsa kaynaq içəcəm. Sən məni həyəcanlandırdın. Eləyisə, gəl bunu da içək, bizim ilk tanışdığımızın sağlığına. Sağ olun, xanım. İndi isə Yox, xanım, Kimdir? Azulya! Gəldim, Azulya! Mıy, gəl, canım, gəl. Privet, avuçka. Privet. Necəsən? Yaxşıyam, qal. Baba kimdir? Tanış edeyim də sizi. Baba mənim babamın qonlarından da axı. Gəlmişdi qazı düzəltməyə. Geç tanış ol, bu xanım, sənin düşmənin, mənim ərim Ətəmin qohumu Nazı xanımdır. Yox, salam mələkim xanım, salam. Bu gövçək olan Ətəmə niyə düşmən olur ki? Yox, Azı xanım zarafat eləyir. Zarafat eləmirəm, ona rüşvət vermədiyi üçün, Amusiyə özdə. Onu işə götürməyib. Azulya, bax, sən belə demişirsən. Bu qohum oğlan elə bilər ki, Amusiya doğrudan da belə həlləmiş adamın. Yox, valla, bilirsən. Amusiya. Yazıq, Amusiya, yazıq. Yazıqdır, valla yazıqdır, Amusiya. Bilmir neyləsin ki, məni razı salsın. Yaxşı, elə, yazıq, Amusiya deyirsən, sonra mənim qohumuma geri atarsan, ha. Onu da bil ki,
Aydındır, qohumun artıq qəməndə keçib. Dəli keçib. Mən onu hiss edirəm. Harada işləyirsən bu qohumun? Qohumum? Qazabaxan. Qazabşik. Qazabşik. Da. Gördə qəşəng oğlandı. Mamamın qohumları hamısı qəşəng olur. Mənim. Mən qohumum bir qədər kanyaka dəvət edir. Bəlkə bizlə buraya... Kanyakı niyə səhərdən içəri bloku vurub, ey bloku. Qohum oğlan, qulluq elə. Sıla hoşçuk. Darıxırdım evdə, dedim gedim görüm. Buyurun xanım. Mənim canım ciyərim, Azulam neyini. Yaxşı eləmsən. Sağ ol, gəlişək sənin bu qohumun sağlığına. İçək. Sağ ol xanım. Qohum oğlan, çaşma. Tramvayın altına. Sən Allah. Canın üçün. İndi qalmışam təkdən. Yaxşı, baxa. Baxa. Mənəm, mənəm, mənəm. Hiç qapını bağlamadım, mənə bax. Dedim bu, sənə qohumun qazaqşıqdır də. Hə, gözə baxandı. Qohum oğlan, burdan çıxanda qabaq, qabaq, qabaq. Qapı mənimkidir. Gəl bir mənim də qazını Amma qohumumuz maraqlı qalında. Hə, acı biraz axmağınız da var. İstiriş qanunidir. Bura bax, onu görəndə gözlərin ora bura qaçır. Yox, mənim onda nə işim var? Qadın sizinlə danışır. Qadın sizinlə danışır. Qadın sizinlə danışır. Səni ərimlə tanış eləyəcəm. Biz qohumum, bildin? Mənim ərimin sən kimi belə sadə löv, sadə oğlanlardan yıxılma əzizim, yıxılma əzizini ələ al, kəndinə gəl. Hə, mənim ərimin sən kimi belə sadə löv, prostoy oğlanlardan xoşu gəlir. Özün necə varsa, ona özünü belə təqdim eləyirsən. Güman eləyirəm ki, bu sənin üçün bir o qədər də çətin olmaz. Balam demirdin ki, aktor olmaq istəyirəm. Göstər də bu cəmaata istedadını. Xanım, məyər siz öz ərinizi sevmirsiniz? Ay, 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 ay. Səndən heç belə stranlı suallar gözləməzdim. Niyə sevmirəm? Sevməsəydim, ərim olmazdı ki. Mən ərimi, ərim də məni coşqun məhəbbətlə sevirik. Ancaq əzizim, sən başqa, ərim başqa, cin başqa, şeytan başqa. Bağışlayın, xanım, vallahi mən... belə sizin bu yüksək cəmiyyətə gedən yolları... Eybi yox, eybi yox, əzizim. Bizim yüksək cəmiyyətə gedən... O yolları bilmək üçün yolları bir və bir pillə keçmək lazımdır. Axı, mənim kimi həyatın dibindən qalxan bir oğlan o yolları necə bilə bilər, xanım? Eybi yoxdur, gözəl oğlan. Həyat özü böyük bir məktəbdir. O sənə hər şeyi öyrədəcək. Həm də səni kimi gözəl oğlanları. Xanım, mən... bağışlayın, siz Allah, üzr istəyirəm. Sən Allah bağışla. Nə oldu ki? Təcili getməliyəm. Vaxtım yoxdur. Hara? Danış, mən sənin... Bir balaca işim var idi. Danış, danış, mən sənin hər bir işindən xəbərdar olmaq istəyirəm. Yox, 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 valla, elə bir şeydir. Bilirsiniz, valla, bu belə... Əşim, ev kirayəsini verə bilmirik. Ev sahibəsində ki, əzazinin biridir, yığıb bizi boğazan. İstədim, burada şəhərdə bir yaxın qohumum var. Ondan biraz borc alam, şimdi. Bu? Hə. Ay, darıxma, bir dəqiqə.
bu sizi sonra necə qaytararam, ha? Aa, sən mənlə niyə belə stranı danışırsan? Bəlkə mən sənin xoşuna gəlmir, hə? Yox, yox, sizlə danışırsan. Ha, onda götürür xəstər. Azı xanım. Öldü də, ən çirkin xəstəyisən çıxır gedir. Mən, Azı xanım. Sizin kimi alicənab bir qadından heç vaxt həqiqəti gizlədə bilmərəm. Nədir o həqiqət? Azı xanım. Uzun illərdən bəri insanlara xoşbəxtlik vəd eləyən o sosializm cəmiyyətində mən və mənim kimlər heç vaxt istədiyimiz arzuya, istədiyimiz həyata, istədiyimiz vəzifəyə çata bilməmişik, Azı xanım. Bu həyat bizim üçün əl çatmaz bir pəri olub. Nağıllardakı görsənən pərilər kimi bizim üçün əl çatmaz olub, Azı xanım. Azı xanım, biz heç vaxt o arzuya, o həyata çata bilməmişik. Qurtardın. Uzun ol, uzadı danışmaq lazım deyil, cavan oğlan. Eybi yoxdur. Mən çalışaram ki, sənin o dediyin nağıllardakı sehirkar pərilər kimi sənin problemlərini heç olmasa bir 70-80 faizini yerinə yetirməkdə sənə kömək edeyim. Bir dəqiqə deyən. Sağ ol. Səni göndərəcəm Ətəmin dərzinin yanına. Gedərsən özün üçün orada iki dəst gözəl kostyum sifariş verərsən. Çox sağ ol. Təşəkkür edirəm vallahi. Ətəm müəllim məni də qanunlu sürətdə gözlətdi. Ətəm müəllim. Ətəm müəllim. Bu hasta. Mənim qohumumun başmalıdır. Mənim qohumumu qanunlu sürətdə gözəl bir vəzifəyə təyin eləyəcək. Həm də gözəl oğlan özün də sağ ol. Çalışarıq ki, sənin kvartira məsələn də güzəldək. Çox sağ olun, Azı xanım. İndi isə gel, sabah bu vaxt mənə zəng eləyərsən. Çox sağ olun, Azı xanım. Mən sizə minnətdarım, Azı xanım. Sağ olun. Sağ olun. Sağ olun, təşəkkür edirəm, Azı xanım. Ay, oğlan, sən hara gedirsən? Sən deyəsən, qapının yerini unutdun. Biraz da biz çıxmasın, o bizim yataq otağımızdır. Azı xanım, burada nə gözəl şəkillər var. Orada çox gözəl şəkillər var. Baxmaq istəyirsən? Gedək əzizim, gedək yavrum, gedək o şəkilləri sənə bir bədir göstərəcək. Gəl, gəl mənim əzizim, gəl, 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 gəl.
gec açdın. Gec açdın məyə? Çim-çim eləyirdin. Günün gün arsa çayında çim-çim eləyərlər. Bir de orada vacil seyredir. Kızıma kanyak iyi gəlir. Kanyak iyi gəlir. Kanyak içmişsən? Mən sənsiz dilimi heç bir dilə də vuraram. Onu deyirdim, qulaq açmırsan axı. Mətbəxtə vacil seyredirdim. Krafinka düşdü. Kanyakla dolu. Sındı. Bax, əlimi də kəsdi. Barmağı. O qədər qan axıb. Baş eləyim, sağaldım. Sağaldı. Əlbəttə. Dərman, qədər dərman. Mən də deyirəm ki, ətəm 4 günü. Ayxa təkərsən, mənə demişsin ki, 4 gündən sonra rayondan gələcəksin. Mən də deyirdim ki, ay Allah, ay Allah, mən bu 4 günü ətəmsiz necə yaşaya biləcəyəm, Respublikadan bəd xəbər gəldi. Ay, yorulardı da mənim. Ona görə yığışıb gəldim. Zaşkın, yaxşı elədin. Buna baxıyorsun, bu kimsə qoyub cimmə gəldi. Biraz çox qoya bilmirdi, Allah bərəkət versin. Heç yoxdansa bu da yaxşıdır. Bilirsən, sən burada olmayanda, sənsiz keçirdiyim hər günün biri mənim üçün bir sənə qədər uzanır. Elə bil ki, bir il qədər uzanır. Elə danışırsan ki, elə bir dünən evlənmişim. Valla, bilirsən, sən hər dəfə məzuniyyətdən qayıdanda elə bilirəm ki, mən sənə məhz bu gecə gəlin olacaq. Öldürəcəyim, ne yaxşısın Allah. Yaxşısın Allah. Sağ ol, mənəkəm. Hanım, bağışlayın, daha heç yerdən qatsız mıydı? Çox sağ ol. O kimdir? Qazabaxa. Spalniyə qat çəkdirirsən? Azıq, zəyçik! Çorsan görmürsən, spalniyə oradadır, yoxsa oradan mətbəxtdən çıxdı, görmürsən? Özə mamanın qovumlarındandır, keş-keş tanış ol, bir anda eləyirsən məni. Keş tanış ol da. Oradan çıxdı. Qohumdur deyirsən? Mamı yoxşuydu. Mamanın bıqları var. Bu bığlı mələydi də. Geç danış ol. Qohum. Salam mələkim, qohum. Salam. Zdarov oğlandı ya. Biz nəsillikcə beləyik. Hardaydı bu qohum bu vaxtda? Onu deyirəm də sənə. Ötən ilsi Politeknik İnstitutunu bitirib. Göndəriblər bizim Amusiyanın pravlenisini. Onu da bilirsən də, pul almasa... Yaxşı da qoy danışın da, ailəvi məsələdir bu. Deyirəm, niyə gəlib bizə demədin? Bizə deyərdim, biz sənin iş və əncam üçün. Deyir ki, utanıram, yalan utancaq qolumdur. Heç zəmanə adamı deyil elə bil. Psikdirib ev şahid. Çox. Nə istəyirəm, kömək eləyim axı buna. Azıq, zəyik. Sən belə elə, sən sabah gələrsən nazırlıyə məliyan var. Baxışlayın, ətəm məllim, axı mənə ora bıraxmazlar. Naib mi deyir? Çox. Yiyərsən, mən çağırtdırmışam, yaxşı? Gedirsən mi deyir? Geç, bizi yatdan çıxarmıram. Sağ olun. Yatdan çıxarmıram. Sağ olun, xanım. Sağ ol, sağ ol. Sən də sağ ol. Geç. Tərbiyəli uşaq oxşayır, ha? Çox. Bizim qohumların arasında vəmsən, tərbiyəsizlə rast gəlmirsən. Vaxta qədər. Mənim Zaykam. Gəlsin bura. Yaxşı da. Yorğunam, mən yoldan gəlmişəm. Sən elə həmişə yorğun olursan, bax. Mənim Zaykam. Gəlsin bura. Gəlsin. Mənim Zaykamdır bu. Zayka. Elə belə yazıq qohumdur. Ona soruşuram ki, nə qədər maaş alırsan? Dedi, heç yadımda da qalmadı. Qaki ti belə ki. Deyirəm, bu qədər az pula, sən necə dolanırsan? Deyir, nə bilim, səhər tezdən düşürəm ötkana. Bir, nə bilim, çaydan, qənddən, çörəkdən alıram. Pso. Görürüm, yazıq elə danışır ki, elə bir həyat da belə olmalıdır. Zayqa, gəlsin mənim yanına. Bu tərəfdən gəlsin. Gəl. Zayqa, mənim sənə bir xahişim var, işim sənə. Zayqa, güman eləyirəm ki, sən mənim qohumma
yaxşı bir vəzifə verərsən də, qoçulmuş sudan çıxarsın da, yazıq deyir, yaşasın özü içində bu dünyada. Sənin xətrinə. Sənin xətrinə, xətrinə. Səsə bax, ə, sən. Gözəldir. Sənə klip çəkdir də, sən. Çəkdir də. Hamı çəkdirir elə, sən qaldın. Hə? Hə? Nədir? Hə? Neyim? Bax, yadında çıxıb bəyə. Nə? Dursun açdı soyun. O nə? Hara gelirsen bir başmanlı otağına. Gene çimçin. Gözüme sabun getirin. Korkma sen için oradan o Johnson's Baby almışsın. Gözü düşen de hiç değil mi? Evet. Geçeyim ben de geleceğim. Gel ha. Ha yakışı da. Ah. Abi gel de. Ay şimdi gelirim de. Baxım görüm hansını bəyənirəm, nağdı pulu verəcəyəm. Oldu. Yaxşı cana qapı döyülür. Oldu Masulə. Oo, Mira Druk. Mira Druk. Buyurun. Bağışlayın xanım, deliniz ki, sizin də qazınızı yoxlamaq lazımdır, ona görə gəldim. Buyur. Alfa xanımın qazını yoxladın. Sən mənim canım, nə göstərdin? Mətbəx arzadın. Bir də xaric edirəm mənə, Mili Druk deməyəsiniz. Elə istəyirdim deyəm, nöşün. Çünki mən o mafasanın təsbir elədiyi Mili Druk olmaq istəmirəm. Niyə? Çünki biz öz Allahımızı təzə tapdıq. Bağışda, sən, siz bəyəm Allahınızı itirmişdiniz? Biz yox xanım, bizdən əvvəlkilər. Və necə oldu birdən-birə Allahınızı tapdınız? Yəqin ki, böyük yaradan baxıb gördü ki, onun xəlq eləyib bu dünyaya buraxdığı insanlar yolundan çıxıblar. Ona görə dedi, yox, belə olmaz. Bildiniz qanım? Aha. Bağışda, sən dedin ki, Aza xanımın qohumusan, hə? Bəli. Madam ki, Aza xanım deyir, deməli, onun qohumuyam. Sənin kimi Azanın bir neçə dənə qohumunu görmüşəm. Qohumlar gəlir və birazdan yox olurlar. Baxı, yaxşı da niyə belə deyirsiniz? İndicə onunla görüşdünüz, öpüşdünüz. O mənim qohumumdur, mən onu yaxşı tanıyıram. Sən Azanı mənə tanıtma. Abırsızın biridir, bilirsən? Vay, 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 vay. Yaxşı da yox, xanım, indicə... Qulaq, qulaq, sən bu bəyax dedin ki, belə Allahınızı tapmışsınız, itirmişsiniz. Sən mənim canım, orada bu mövzu haqqında Azayla söhbətin oldu mu? Xeyr, orada bu barədə söhbət düşmədi. Düşənə bilməz. Çünki Azanın sənə qulaq asmağa nə həvəsi, nə də kəlləsi var. Xanım, yaxşı da olaq, o sizin qohumunuzdur. Niyə belə deyirsən? Mənə bax. Qohum olmaq. Bəli. Mənə də görün, mən gözələm, yoxsa Aza. Bağışlayın, xanım, valla siz mənə laf belə çətin vəziyyətdə qoyursunuz. Axı, mən nə karəyəm ki, iki böyük... Vəzifə sahibinin xanımlarının bir nobrisindən gözəl olduğunu deməyə cəsarət eləyim. Burada ha? Heç bir şey yoxdur. Liboy kişidən xəbər alsam, deyərlər. Nə var burada? Xanım, bağışlayın, birdən əriniz gələr, deyirəm, yaxşı da ölür. Mən... Qaza baxasam. Hə. Ərim gələndə
sen kimsən ki, nişastını qazab şey, mənim ərim bir məndən şübhələnsin də. Xanım, xahiş... İcazə verin, mən çıxım gedim xanım, siz Allah, bir də əriniz gələr, ayıb da xıbırə. Qohum, van atla paşam! Çox sağ olun xanım, təşəkkür eləyirəm, çox sağ olun. Şik! Sən hazır olduk. Ah, əzizim, gəldim, rama. Gəl. Bu neydi? Neydi, yox kim idi? Kim idi? Qazaq Şik. Səxafşik? Səxafşik yox, ey səndə. Aa, Qazafşik! Yoxladı qazıbı. Təəssüf, mən onu qovdum. Ne üçün qovdum? Amusya, sənə böyük bir sirr açacağım. Bir dəqiqə deyəm. Bəyək gedib görürəm ki... bu Qazafşik... bizim Azayla bir mazaqdadı gəl görəsən. Naza şər atma, elə şey olmaz. Aza xanım elə qadın deyil, yaxşı deyil, şər atma. Eləmi? Bəli. Sən elə de ginən. Amma heç xəbərin yoxdur ki, Aza kimi xanımlar indi heç kəsin ağlına gəlməyən belənci qazafşiklərdən özlərinə lübovnik tuturlar. Ayıbdır, elə şey danışma. Aza xanım elə qadın deyil, şər atma. Yaxşı. Onda bir dəqiqə deyən. Bax, bura bir dənə xat çəkirəm. Yadında saxla, bu qazın iyi gələndə səndən danışacaq. Ayıbdır. Ayıbdır, ayıbdır. Amusya, xəbəriniz yoxdur, sizin xəbəriniz yoxdur. Nə olur? Amusya, sən bilirsən ki, mən sənə sadiq arvadam. Ha, bilirəm. Ay, ona görə də eləməlisən ki, mən hamıdan yaxşı giyinim. Belə mənəm deyən kişilərin arvadlarına da yaxşı giyinim. Göyünürsən də, bəyər mən sənə pis baxıram, o. Başa düşmürəm, mən giyinmək istəyirəm. Alverçim də kuç mal gətirir, bab, indi gətirəcək mənə, hamısını alacaqam. Dədal da, mən sənə pis baxıram bəyəm, oyun nebeşik qubadı görürəm. Hə. Deyin ki, Naza xanım iki dənə qardirob aldı. Hə. Ay, neyiniysən bu qədər şmotkanı? Zağılbiyə göndərdim şvanyerləri, paltarım sığışmır. Başa düşə bilmirəm. Qara qızın dərdi var, deməli mənim yaxşı giyinməyim sənə ürəyindən deyil. Estağfurullah. Mənə bax, o İbad vardı ya, onun arvadı. Bu yay gəldi Zagulbiyə bizə. Ələ, nə yox şiir o arangutan meyğunda. Mənim yanımda bir gündə 4 dənə libas dəyişdi. Hərəsi bir firmanın. İndi sən nə demək istəyirsən? Deyirsən o meymun giysi Amusyanın xanımın ağza köhlə barakoda gəzin mən. O geyinməlidir. Ne üçün? Çünki o... Arangutan meymunun oxşayır. Amma sən koyma ne söyleyeyim. Sən geyinməsən de gözəlsən. Gözəl, narahat ol. Amusam, Mirişin komisyonusuna şuba gəlir. 2005 göndərdim. Ha. Nə? 2000, 6000 də verib götürsün, 8000-ə verirlər. Varındır da şuba, varındır da. Əzizim, məndə beli qalıboy qaroşqa inandı. Amma ora gəlib, qalıboy beli qaroşqa inandı. Beli qalıboy qaroşqa, qaroşqa beli qalıboy. Naza indi ağıllı adamlar dala yığırlar. Nə olur? Hara yığırlar? İndi ağıllı adamlar İsveç bankına qızıl, brilliant yeridir. Başa düşürsən? Yenə başladı. Arvadını sevən kişi onu təpədən dırnağa geyindirər, sonra İsveç bankına pul yığar. Başa düşdün? Hə, görək. Gəl görək kimdir. Alo. Hə. Kimdir? Canım, İbili. İbili, sən Allah o pulları tez yetişdir, bizə lazımdır. İbo, salam. Neylədin? Düzəltdin? 100.000 do... Əla, 6.000, 6.000. Sən şubunda. 2.000 də mənfi, ha, 2.000. 100.000. 8.000, ha, 8.000. Özümkün də verir. Nə? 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 Falsivi? Nə? 100.000 dolar falsivi. Ama, özümə gəl, özümə gəl. Falsivi! Özümə gəl. Köpəyə onu falsivudan. Dəyə, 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 dəyə. Fals. Alo, İbiri ciyərin yansın.
Ürəyim patlasın, kişinin ürəyi patlamışdı. Səni yox olasan, İbilim, yox olasan. Neden korktun? Bayan gelmişti, yok muydu? Hiç işteydim. İşteydim. Gel lan. Otur da, radyalım. Bu! Gül bestesi. Bu seninki dövdü ya. Sen için getirmişsin, bu değil burada. Yaşa! Kremlioska! Arağı ne inirdi, ne geldi? Ben deyim ben. Utap, Coca-Cola. Bak aslında sonra da hamısı bir günde yok. Bire. Kete, kalbasa. Ev sahibəsi nə oldu? Çamadanlarımı götürüb qoyub balkona. Pulu vaxtında çatdırmır o qoz. Vay, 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 vay. Burda dindi? Hə, dedi, yanıb baxır o. Gəl, bunu verərsən ona. Vay! Gecədən, sübədək, yolunu gözlədim. Gölün də o başından oynaşacaq. Nə oldu, Rövşən, əhqablarımı çatdırdın? Ayaqqablarımı düzəltdim. Çəkməsi vaqif məli. Yox ha. Üç dələ. Üç şirvan. Gəl ha. Apa bunu ver ona, ayaqqablarımı götürək. Şahmur! Yaşa! Hadi anda, şeylə də təşkil edə də. Onu düzəltdə. İçək öz sağlığımıza. Sağ ol. Təzə bir əsərin biz personajlarıyıq. Bax, mən orta məktəb oxuyanda, deyəm da, mən Cəfər Cabbarlı zamanlı qəhrəmanı Oqtay elə olar. Bunlar sizdə. Bunları mən çalıb, hə? Kimdir müqəssir? Sevərək yaşayanmı? Yaşayaraq sevənmi? Mən sərsərilər padişahı zamanlı Oqtay elə olmayam. Mən çalın da. Can! Vay, çox sağ ol, sən Səmərin nişanlım Reyhan Laçın qızısan. Əziz dostlar, Reyhan idmançıdır. Bakılı düzdoçlar içində həmişə birinci yeri götürərdi. Rövşən,
Yox. Kərəm, Kərəm boksçudur. Boks döyüşündə həmişə birinci olardı. Rövşən bəy isə... Rövşən bəy isə... At çapmaq üzrə birinci olardı. Yox! Buyur. Sağ olun. Bu da sənə cəhətdir. Amma sen de kaçıracaksın. Momento! Şahmaz! Atmaz! Toz! Atıcılık üzere! Ya! Birinci yeri tutur! Yaşşı! Aziz dostlar! Demeli içecek öz sağlığınızı. Ben! Buyur tabii. Sağ olun, sen olmasın. Mən içməyim. Deməli biz varıq və yaşayırıq, yaşayacağıq. İçək öz sağlığımıza. Sağ ol. Sağ ol. Bəs mənim sağlığıma? Sən sağ ol. Mənim sağlığımı içirsin. Sən içirsin. Mənim sağlığımı. Yaxşı, için. Sağ ol. Ha? İşte, müş olsun. Xəbərimiz oldu da mən neynədə? Yox. Qaraca getmişdim axı. Hə, nə olmuş Toşa? Nə olsa doğru. Getdim əsgər müəllimin yanına ki. Əsgər müəllim mən? Əsgər olu. İşə götürür. Hədə əsker, danışmışsın. İşə götürür. Məndən nə istəsə yaxşı. Nə istəyirsən? 10 bin dollar bu. Və bizə demirdin 5 bin. 5 bin dollar. Zarafa deyirəm, 10 bin dollar pul istəyirəm. Nə demək, 10 bin? 10 bin dollar pul istədim, ağzı burnun əzim qoxdu. Mən qoxdum ki, mən tutub aparalar. Kərəm, sən fikir eləmə, onlar tamlıqla baş kəsənlərdir. Eyv yox, inşallah biz onlara göstərərik indi. Onlara sən fikir verin. Gəl otur, gəl. Yaxşı. Mahnı oxuyadı. Oxuyur. Pəncərədən daş gəlir, ay bəri bax, bəri bax. Onu yox. Onun arabası var, gözəldir, gözəl. Şoferi də var, özəldir, bastını qaza. Basma olduğundan zəngi basmadım, özür istəyirəm. Yox, bura Kislot Donuş deyil, bura Səmən Vurgun Onuş deyil. Haa, köhnədə Kislot mu? Xanım, bağışlayın, mənə Şahmar müəllim lazımdır. Kim? Şahmar müəllim. Şahmar? Bəl. Müəllim? Bəl. Müəllimimiz yoxdur. Axı mənə dedilər, burada yaşayır. Şahmar müəllim burada yaşamır. Şahmar müəllim burada yoxdur və olmayım. Vallahi mənə dedilər, burada yaşayır xanım. Yoxdur da Şahmar. Mənəm. Ay, boş gördüm. Salam mənə ki. Salam. Bir yaxdan sizi axtarıram. Vaxtınız xeyir olsun. Sağ ol. Gəlin, tanış olaq. Mənim adım Cümşüddür. Hə, dostlarım mənə Cümü deyirlər. Siz də deyə bilərsiniz. Yox, mən vallahi siz Cümşüd müəllim. Bağışlayın, Şahmar müəllim. Məni Ətən müəllim göndərdi, dedi ki, sabah saat 5 tamında sizi gözləyir. Ətən müəllim? Bəli. Ay, bəli. Xahiş edin, gələrsiniz. Bəli. Saat 5 tamında xahiş edin, gəlin, hökman gəlin. Mən gələrəm. Narahat olmayın. Hər şey qaydasındadır, hər şey hazır olun orada. Bəli, narahat olmayın, gələrəm. Bəlkə bizdən bir keç çörək yiyin. Yox, sağ olun. Bax, valla, oxuyun, bir keç çörək yiyin. Yox, sağ olun. Yox, səni canım çıxı 25 gün sürücəm, hələ bir dəfə də olsun gedimətlə. Hə, yalan da. Yalan da, bir dəfə də qırın da. Bir dəfə. Cümşüd. Cümşüd dayı. Cümşüd dayı. Buyurun, bunu yersiniz yolda. Çox sağ ol, xanım. Sizin kimi gözəl xanın əlindən qutab almaq çox yaxşı. Yaxşı, sağ olun. Xuda. Sağ olun, sağ olun, Arsakcan, sağ olun. Bu kimdir? Ətəm, onun şoferi. Harada tanış olmuşsun, ha? Cinayətkar bir məclisdə. Zarafatı burax da sən. Mən zarafat eləmirəm. Dostlar, lazım olanda Şahmar özü deyəcək ki, Ətəm nə idi o? Ətəmovla tanışdığı nə məsələdir, düzdür? Gəlin, rəqs eləyək. Eləyək! Rəqs! Bir dənə yallı, hə? Yallı. Sen burada! Bir bacarmını öğrendirem, bakın. Bir.
Gel bana, gel. Ola. Gel. Gel eyler. Eyler. Seninle maraqlandım. Deməli, sən oxuyu oxuyu həm də işləmirsən. Bəli. Özdə yaxşı işləmirsən. Bəli. Mən nətər olub sən belə işləyə-işləyə oxuyu oxuya öz sahəndə iş tapmamısan? Hə? Qurumuşam ya yerimdə. Bilirsiniz, Ətən müəllim, bu mənim özüm üçün də bir müəmmadır. Hə? Mən fikirləşirdim ki, axı necə olur ki, mənim kimi bir institut müdavimi öz ixtisasına görə iş tapa bilmirsə, bəs onda necə olur bu qədər nazirlər, vəzifə sahibləri iş başına gəlirlər? Öldürəcəyəm, neysə hanım? Sənə məsul iş tapşırmaq olar. Əyləş, bala, əyləş. Həm də biz qoxumuq axı. Nədə demək istəyəsə də, yaxşı? Demoqoqlar bilməsinlər. Əşi, biz qohum olduq, olmadıq. Nə vaxtacan Ətəm Ətəmov olacaq nazir. Nə vaxtacan sən kimi cavanlara iş tapılmayacaq. Bizdəki nazir mavinin ki yeri boş, əyləş. Əyləş, bana, əyləş. Sənin namizədliyini irəli sürəndə yer və yerdən hamısı qayıtdı ki, ay Ətəmməlli, yenə adi qazabaxanı bu boyda vəzifəyə gətirməkdə səhv eləmirsinizmi? Dedim, xeyr. Sonra ağzım açıldı. Mənim ağzım açılanda pis açılır, axı. Dedim, nə vaxtacan siz bir adam işi götürəndə xalqın üzə nəzər salmayacaqsınız. Nə vaxtacan? Dedim, yaman sözlər dedim. Salam, əfəndim. Buyur, buyur. Təzə nazir mavinidir. Tanıdın, Ətəm Ətəmov. Sənə iş verməyən. Bəli. Yaxşı bağışlayın, Ətəm Ətəmov. Mən indi nəyə eməliyəm? Niyə bəkdən çıxırırsan? Bulaq, gəl bura. Səni bu boyda vəzifə hürkütmür ki, bala. Xeyr. Oy, maşallah. İşin öhdəsindən gələcəksən. Bəli. Gel. Özüm gəlib şəxsən səni kollektivə təqdim edəcəyəm. Gedirsən, gedirsən. Sağ olun. Gel. Təşəkkür edirəm, Ətəm Ətəmov. Gel, buyurun, buyurun. Yaxdan çıxartma. Sağ ol. Tərbiyəli oğlandı çox. Çox, çox. Çox. Nazir mavini dedin? Bəli. Dadaş o elə 200 min verirdi. Dadaş o təzə çıxardıblar ki işdən. Onun dəxli yoxdur. İşin öhdəsindən gəlmədiyinə görə. Dəxli yoxdur, yuxarıda böyük adamı var. Özü deyirdi ya, deyir ki, tanıyır mənim namizədliyimi irəli versin, sonrasını özüm bilərəm. Amma sən, az göz olmaq lazımdır öyrək. Yanındadır qabaqlar, biz gedərdik Moskovaya. Yanındadır. Bak, nazirdə çıxmış kafesinə ki, bizim əlimizə baxardı. Yanındadır. Bak, o dövrün abı havası o idi, bu dövrün də abı havası budur. Başa düşdün? Mən səninlə razı deyir, ev bizim, sir bizim. Aha. Mən bilirəm, siz o oğlanı Aza xanımın xahişi ilə işə götürmüsünüz. Aza xanım mənim həyat yoldaşım Nadir xanıma deyib ki, Şahmar onun qohumudur. Sən də mənim əmim qızının nərisən də? Deməli, səni də işə götürməməliydin. Onun dəxli yoxdur. O oğlan sizin üçün mən ola bilməz. O heç də. Vərəduznanın biridir o gün. Yanıma gəlmişdi, özünü elə aparı ki, elə bir ağadır. Bəli. Gedirsən, ürəyəsən. Hara gedirsən? Gedirsən? Yox. Sözlü deyir, sözlü. O gün bazarda. O dadaşımı görürəm. Bəli. Əlində bir dənə setka, içində üç dənə, dörd dənə qara kartof. Gezir belə, yavaş-yavaş. Salamlaşdım oyuna, tanıdı məni. Utana-utana dedi, hə, necəsən, amısə. Deyirəm, ay kişi, bu dedi almışsan? Deyir, valla qorxuram, ət alım deyərlər ki, bu pulu hardan götürür? Deyirəm, ara yi də. Yi də, bala. Yi, iç, keyfi o bax. O dişlərimi də düzəl. Deyir, neylə düzəldir? O nə deyirsən də bunlar hamısını? Hə, ona deyirəm. Mabədin, mabədin dağı. Deyirəm, necə neylə düzəldim, bunları çıxar hamısını qızıl, briliyant elə. Yazıq, yazıq çıxdı. Hə! Nə oldu? Amış, bura idarədir.
elə səslər çıxarma burdan. Başlayın. İdarəçilik də. Bir həftədən sonra yenə bazara getdim, gördüm bir dənə Mercedes 600 yandı. Dalı da bundan. Nəyin dalı? Ana maşının dalı da. Gördüm içindən bir dənə mavi kostyumda, qızıl eynəkdə biri çıxdı, özü də bəli eyni ara. Tanıdın bunu? Dedi Amuşa, bundan sonra neyim var, yiyeceğim, içeceğim, heç bir əcnafa da qismət olmayacaq. Dedim, maladis, iyi də, dedi. İyi, bax, bax, bu yaxşıdır. Dişləri qızıldan, pırdıyan, hamısını düzəltdirib, dedim, pişə adamsan, düzəltmişsən, laf yaxşı. Amuşa? Bəli. Sən axır baxır elə hamının başına ağıl qoyursan. Yox. O ağıldan biraz da öz başına qoy. Yaxşı, o az yığıb vazın içinə pulları. Deyəndə deyirsən uşaq böyüdürsən, bəs biz nə böyüdürük? Kartop böyüdürük. Yox, bilirsən. Xərcləməyin elmi var, ey bala. Xərcləməyin elmi var. Bilirsiniz, elə də öyle bu. Bax, Başını verin, podyezdə dırağına. Nətər olur bu? Bir dəqiqə, sağ ol. Nə olub? Nədə nə olub? Vallahi bax, deyirsən ki, hətəm qohumların içində hamıdan çox mənim xətrim istəyir. Nə olub, istəmir bəyə? Əlbəttə istəmir. Nətər olur, mən dura-dura dünən bir üstü qutarmış o qazabaxanı özünə mavim təyin edir. Mənim problemim də ona tabidir. Kimi? Nə bilim kimi? Azər xanımın qohumunu. Qazabaxan dedin axı. Hə, adı da... Adı nədir onun? Belə... Nə şı? Adını de. Şı nədir? Şahmar. Oy! Bağışla. Deməli onu nazir mahvini qoydun. Bəli, mənim o problemim də ona... Sən də ona tabi oldun. Bəli. Ayəcəb oldu. Necə yana cəb? Ayəcəb oldu. Görüm elə suyu qurumuyub, ey Kristin. Adə, qazını iyini gördün. Və mən deyəndə ki, Ağza xanımı getdim, gördüm. Qazapşıq evdə, kanyat belə gəldi, belə getdi. Deyirsən, Ağza elə qadın deyil. Ona şər atma. Və necə oldu? Sən qaldın qıraqda, Şahmar getdi oldu, zam ministr. Əşli Şahmar onun qohumudur da deyil. Nə qohum bazdıqdan Musya? Musya qohum zatdı öyle. Və kim deyə o? O da təzə Lübovniki. Uy. Şah. Baba. Deməli belə. Ay Aza. Adə, bu ne istir bu yedən başına gətirir də? Salıb ipi başına, dolandırır Sən narahat olma. Amusya, mən bu saat gedərəm mazuriyyə. Cəmaat. O hətəmin başına biri oynaşaram ki, Allaha and olsun, bəsdiyə. Cəmaat evlənir, əli bala batır. Mən evləndim, əlim qatığa batdı. Qatıq. Nə dedin Amusya? Heç nə deyəcəm. Mən qatığa... Mən qatıqam, Amusya. Yox, sən qaymaqsan. Necə yana əlin qatığa batıb? Deməli, sən mənə evlənmişsən ki, mən Hətəmin əmsi qızıyam ona görə. Neçə illik ailə həyatımızı sən indi məni qatıq elədin? Həş, yaxşı da qatıq olmaz ki, bir tanı ol, heç təxrim var. Axı, mən səni... Allah'ın and olsun, bu saat boşanaram səndən. Eləmə, sən ola deyəm. Axı, mən səni sevirdim. Nə danışır, bu kişi? Bu kişinin başına atlar bir, necə yalnız sevirdim, ha? Sevirdim də. Daha sevmirsən, ha? Sevirəm. Boşanıram. Eləmə. Sən bilirsən, mən minik gücüm deyəm. Görüm, hep piyan görüm, ay Nazı, piyan. Sən bilirsən ki, mən literaturadan həmişə içi alırdım. Ona görə də sevirəm əvəzində, sevirdim dedim. Mən səni sevirəm, ay kız.
Sevirəm də, sevirəm. Amma belə də olmaz axı. Düzgün döyür, ev olur. Nə düzgün döyür? Sevirəm lən, sevirdimi qarışdırırsan. Aa, sən bilirsən, sən necə cəza gözləyir? Sən bilirsən ki, mənim çinim qalxıb qardı. Sən cəzalanmalısan, amuysa, valla cəzala. Özün qazandı bu cəzanı. Sən, mənim günahım yoxdur. Sən cinimə dinən bir saxlasın, özür. Cinim dayanması üçün sənin... Mən səni sevirəm. Ah! Mən də səni sevirəm. Amma cəza cəza yerində qalır. Yo, yo, yo. Amuysa cəza cəza yerində qalır. Əşi, yaxşı deyil, mən neyləməliyəm? Cəza cəza yerində qalır. Ay, qız, mən neyləməliyəm? Sən o cəzanı çəkməlisən. Necə? Özün bilirsən necə. Hə? Dayını sənə aparıb həbsə soxdurmayacaq. Cəzabı çəkməlisən, qutarı gitmək. Qalıboy, beyl qarışqa şıxan. Qalıboy, beyl qarışqa. Baş üstə. Çox sağ ol. Amuysa, sən gedirsən. Qalıboy bel qarışqanı gətirsən. Bəli. Mən də gedirəm Nazirliyə. Allah and olsun o qaza fişkin. O həkəmin başına bir oynaşacağım orada gəl görəsən. Oldu. Yavaş yavaş gedə. Tez gəl dayı. Əzəməm oğlu. Özünü gözlə. Əmir qızı gəlir sana qoyan. Kim birini niyə özvə mavin qoymuşsan? Əm qızı. Hə. Həmişə öz qohumlarıma yaxşılıq eləməmişəm. Bir dəfə də bu fağır Azanın qohumunu işə götürəndə nə oldu? O niyə dağıldı? O Azanın qohumu deyil. Qohumudur. Necə qohumudur? Qohumudur da. Necə qohumudur? Deyirəm qohumudur, deməli qohumu deyil. Əm öz qohumu dövbəsi nə idi onun? Təzə limonniki. Yaxşı, qışqırma, bu eşitərlər. Qoy eşitsinlər, onsuz da qırqoğul kimi başımı soxmuşsan kola, quyruğundan xəbərin yoxdur. Əm qızı, bunlar qohumdular, sən bilmirsən də, bilmirsən. Mənə bax, hə, qohumdular, hə. Harada idi qohumun yenə nələr? Başa salıb. Yox, başa salma məni. Əm mən... qızı, bir dur, gəl, gəl, gəl. Onlar belədirlər, bir kətdəndirlər. Hə. Uşaqbağdı kətdə bir yeri böyüblər. Sən Allah! Deməli, sonra bunlar ayrı düşüblər bir-birinə. O, yazıqlar. Həyatı da. Hə. Deməli, o gün təsadüqan, Allahın işinə bax. Gəlin bizim qazlarımızı düzəldəndə, məsələlər asılıb ki, bunlar qohumdular. Bu, uşaqlıq bir böyüyüblər. Hədə, bir-bir. Sən fikir verir. Başardı, qaç. Adı o qaz düzətmir, dey. Hı, nə qarir? Mən gəldim, gördüm. Hı. Oturub arvadınla dübədə qaynaq içirdim. Bilmirsən, danışırsan da. Aaa! Qanyaq budulqası yerə düşmüşdü. Hə. Barmağını da kəsmişdi, ye? Azanı. Qazaqşı, azanı. Azanı, nə? Öpəydin də. Öpdüm də. Ay, bəx, bəx. Paxıllıq eləyirsiniz də bu. Adı nəyinə paxıllıq eləyir ki? Məni çox istəyir, ey Azan. Adı gözü bağlı. Kərvanə kimi fırlanır, ey mənim başıma. Bəs nə? Kərvanə kimi fırlanır ki, gözün heç nəyi görməsin. Gündədir ki, kaf verirsən bu dərmanı. Açılmır bu çox qəribə. Müalicə olunur da. Hə, çox istəyirəm mən, bəsdir paxıllıq elədim. Mənə bax, ey. Nədir ki? Sən bilirsən, mən sənin arvadın uzadın paxıllığını eləmirəm. Mənim ərim zam ministr olacaq bu bir. İkincisi, sən bu arvadın cilovunu yıx. Bu qohum bir gün gəlir, sabah gedir, bir gün gəlir, sabah gedir. A kişi, bu qohumun bir abresi olar, bir qohumun atası olar, anası olar, əvvəl böyüğü gələr, sonra kiçiyi gələr. Bəs edən, sən ministr adamsan, bir fikirləş ki, kimdir sənin qohumun? Gedirsən, gedirsən. Yox, getmirəm. Ədəm, sən bizim familiyanın qeyrətini qorumursan. Yaxşı, qoruyam. Başa çıxın, onu mən qoruyuram. Azanın nə familiyası var ki, familiyamız da qorusun. Eşitirsən? Eşitdim. Ay sağ ol. Bir indi sən onu yer və yer elə. Bax, bu günləri mən sənin gözü açacağım. Yaxşı. Eləyərəm. Elə. Eləyərəm. Elə. Nə, indi? Bəli. Olmaz.
Bu saat. Çətin məsələdir. Kömək eləyim sənə. Sən dayı bu qədər əldə səlahiyyət var. Yoxla gör bu hardan gəlib. Heç nədən sən bunu... Cömo! Vəzifəni verirsən. Cömo! Hani! Gel buraya görün bir dəqiqə. Bağışlayın. Kim bu stadyondu bura? Xeyr. Bağışla efendim. Gel buraya. Kim bu gedersen o... Qarabağın afşarlar kəndinə. Baş. Öyrənərsən ki o bizim mavinin adı nədir? Şahmat. Şahmat həqiqətən Aza xanım. Naza xanımı? Deyil. Aza xanım. Sən canı qallama. Bağışlayın. Sən tut qoysan bax. Yox efendim. Bağışlayın üzr istəyirəm. Gel yoxla da bu həqiqətən. Buna bax gətir. Ben hiç kes bilmedim. Arkayın ola sen benim. Biriniz defa değil ki. Arkayın ola. Başla. Kulağı fırıya gel. Hadi. Kadrat derden kulzat götürersen. Çok sağ ol. Komandör olsun. Çok sağ ol efendim. Tek git de. Gid el ve fırsat pişir. Sağ ol. Sağ ol. Kulağı fırsat Naza Hanım. Naza Hanım özü sürüş ha. Em güzel. Bak gidip yoklayandan sonra bunlar ki kohum çıktı mı? He. El çekeceğiz adam. Sen bizim o neslin leçerliğini bilirsen de. Bilirim. Seni öyle cırmaklar atarım. O Şirvan kanalı var ha. Onun yanında dayaz olar. Bildin? El çek. Efendim. He. Onların kohumluğu çıksa ha. He. Sen benim yüzümü görme. Yaxşı. Bu elekçinin kıl verenini yola sanırsa bu da öyle onu tanır. Yaxşı işçidir. He. Yaxşı. Çok yaxşı işçidir. Çok. Çok çok. Ay evet. Harika layık. Heee. Göre bile göre ne çıkacağım. Gedirsen. Yok gitmirem. Gitmirem. Ben sana iki kelime söz demek istiyorum efendim. De. Sen kişi dövürsen. Çok sağ ol. Çünkü sen kişi olsan. Senin ananı o cüre gül üzlü nur ananı. Senin arvadın. Partlattı. Yazık arvat döze bilmedi. Üreği yetti yerden cırıldı. Ha, bu ne kadar telefonla bu aşnalarla, sevgililerle, fadrugalarla, dostlarla danışar. Sen rayonda haberin olmadı. Arvadın başına bir sende oyun açırdı. Ya da ayağın altına saldı onu, kışlayırdı. Palas kimi kışlayırdı senin ananı. Mamada da az yok idi. Kanını içirdi de onun da. Az anı. Ben daha sözüm yoktu. Beni ya esmece tutacak. Ya Allah eləvəsin, mənim başıma infarkt olacağım mən. Ada, ay göy, ay yer. Ada, nüç taxmışsınız belə kişilər torpağın üstündə. Aparın da yerin altına. Nüç aparın da yerin altına. Deyir, mamada da az yox idi. Allah. Nədir? Mən də bundan vəzifə istəyirəm. Ada, sən nə bədbaxt insansan. Ada ne arsız adamsan, hele ne kadar adama diyerler. Ada keşmişine bir kohumu çıktı. Dedim dedim de hana o kohumu. Oy oy. Yer mi sen ey dala? Arsızlık var. Kızı. Ayak. Kızı sen bilmiyorsan biz nesillice arvatlı kişili oradan inkişaf edeyim. Fırran başına! Fırranım da! Elbette! Fırran gözü içine görmesin! Benim canım ciğerim heyatım! Kepenay değil, kepenay, kepenay! Sağ ol canım! Necədi benim canım ciğerim? Sağ ol, sağ ol! Allah seveyim! Hani başına gitmiştim? Paya gitmeyeceksin, yadından çıkın! Bugün! Aa, yadından çıkın böyle gençler! Ha, gördüm ki orada, sensiz bir dakika, bir an... Durabilmem. Asla çabuk geldim yanına. Yakışırladım. Hazır sen tiyatr var ya. Hazır, hazır canım. Bir ki sen hemşe her yerde benimlesen. Sen de benimlesen. Sensiz benim bir günüm olmasın. Gözler kapkap ölem sen. Çok çok narahat olmuşum. Haçan ölem sen. Saat içeri. Ben de tezahüyeceğim. He. Ne olur işler nece gelir? Gelir de. Benim kohumun işler nece gelir? Yakışırdı. Yakışırdı. Peki olsun. He, ne olur? Ne olur, bir sözlü adam okuşur sana. Yok. Nasır'a neyini körladılar da? Aa, bu... Sen bin defa demişim, fikir vermedi ona. Bu stupat edilir diye burada. Ha, ne diyor daha? Ha, yeri de olsun. Değil o... Amusya dura dura sen niye deyip...
Azan qohumuna vəzifə verdim. Deydin yaxşı həmşi, həmşi sizinkiləri işə düzəldirəm, olmaz bir dəfədə. Azan qohumlarına bir yaxşılıq eləyin. Dedim ha? Yaxşı elədin. Nələr demədim? Yaxşı elədin. Sonra deyir ki, bu... Dəlidir də bu da. Kanyışlı dəlidir, şübhəm var ona. Deyir bu... Dedim də gəlmir, edim ya. Ha, deyir. Deyir qohum döyürlər olar. Bəs nədir? Bir lübovlikı deyir. O filan! İdarəçilik deyir bu. Nə vaxta qədər? Mən özüm aslında bu gün para döhtanlar eşidəcək. Nə vaxta qədər? Nə vaxta qədər? Mənim bu... Keç bura. Mənim yazıq ərim öz sevimli zövcəsi haqqında bu cür qara böhtanlar eşidəcək. Əzizim, axı sən də insansan. Beşinə inanmasan da birinə inana bilərsən. Vallahi heç birinə də inanmıram, hə? Sağ ol, Zayka, sağ ol. Məni yaşadan elə sənsən. Vallahi bunların əlindən az qalan vuram özümü öldürəb canım qutarsın. Naza, Naza, məni öz arşını ilə ölçü, özü yüz oğlanla gəzib yorulandan sonra özünü malına puluna görə soğuşdurdu o protivni amusiyaya. Sən niyə bunların ağzını bağlamırsan? Bağlayacaq. Zayka, inciyirəm səndən. İnciyirəm mən səndən. Bunlar bizim o təmiz ailəmizin paxıllığını eləyirlər də. Bu insan... Sən zarafa verir. İsləfim elə deyil. Doğrudan, onlar bizim bir-birimizə mehribançılığımızın, bizim səmimi, gözəl. Həyatımızın fəxirliğini çəkirəm. Ha, padılmış, Naza məni öz arşını ilə ölçür. Güya ki, mən sənin kimi gözəl, göyçək, aristokrat ərimi qoyub, hansı bir qazaşıqa vırılacaqdım. Nə var, nə var ki, sirtifətdən bir balaca göyçəkdir. Padılmış. Bəndən də göyçəkdir. Aa, danışırsan da. Heç yer üzrdə mənim Zaykan kimi göyçək kişi var. Gəl sənə qulluq edeyim. Eləməz. Hanı darağın? Darağ Heç axır vaxtlar özünə fikir vermirsən, elə rayondur, nə bilim, iclasdır. Bir gəldin dəlləyə, bir saçını uqlaqda eləyərdin. Haya gedirik axı, dost var, düşmən var səndə. Təzə bir çözqa çəkdim mənim. Yaxşıdır, zəkə. Bax belə. Hə, sözümüz yarım çıx qaldı. Hə, hansı sözünüz? Bayağı da, bəndə. Bəndərin xoşuma gəlir. Əla deyir, kəpənək səndə kəpənək. Mavi kəpənək. Hə, mən də özümdən çıxdım axı bayaq. Haçan? Bayaq da. Nə üçün? Cumunu çağırdım. Hə. Mən özümdən çıxanda pis çıxıram da, bilirsən. Hə, bilirəm. Dedim, cumu, cum, Qarabağın Afşarlar kəndinə. Öyləndə həqiqətən bunlar qohumdular, yoxsa yox. Hə, cumu da cumdur. Zayka! Hə, belə oldu. Zayka, mən başa düşə bilmirəm. Sən də əməli yoxmursun. Aqı, bu nə söhbət? Mən başa düşə bilmirəm, sənin şübhən var deyirsən. Hayır. Sən niyə? Zayka, mən səndən heç gözləməzdim. Axı, dost var, düşmən var, yerdən çıxmamışıq ki. Gedər, rayon yeridir, kənd yeridir, yaxşı deyil axı. O da düz deyirsən de. Ay, mən qız, ney deyim, mən deyirəm, bu bir dəfəli bunun ağzı yumulsun da, bunun da bu. Zaraza! Suvoluç! Bir dəfəli de, mən qaldım axı belə. Nə, Zayka? Yuxarı saxlı olur. Nə deyirəm ki? Madəm ki, mənim Zaykan belə qərara gəlir, qoy olsun. Bizim heç nədən qorxumuz yoxdur. Valla da, təmiz adamlar. Ürəyimiz təmiz, alnımız açıq. Gedirsən? Gedirəm, hə. Evə tez gəlin, yadından çıxıb axşam toya gedirik. Əbidimin vaxtıdır, mən gedirəm. Heç keçmir sənə, Zaykan. Mənim Zaykan, gəl. Gəlsin, gəlsin, gəlsin. İdarəçilikdir, bu qədər. Yoxşuda heç kim yoxdur. Evdə də. Mənim Zaykan, gəlsin, gəlsin. Gəlsin, gəlsin. Kabinetin axırına kimi. Kabinetin axırına kimi. Başla hanım, başla.
hücumu? Bəli. Bu paxıl böhtancılar. Bəli. Paxıllıqla. Bəli. Başa düşsən, paxıllıqla. Bəli. Söz çıxardıblar ki, güya Ətənin özünə təzə Mavin götürdüyü oğlan. Adı neydi onun? O, Şahmar. Hə, Şahmar. Bəli. Mənim qohumum olduğunu yalandan uydurub. Aa, elə şey olar xanım. Bəcə elə şey olar. Hə də, boy. Bilirsən, cümur. Bəli. Mən də belə rayondan kənddən çox kiçik vaxtlarında çıxdığım elədir. Üçün... Elədir. Ətən belə güman eləyir ki, bəli. Bəlkə oğlan doğrudan demə Allah. Aa, elə şey olar xanım. Mən də deyirəm də. Hə də, xanım. O da gəlirsən, cümur. Bəli. Sən rayona getsən, sorğu-sual aparsan, Bilirsən də, kənd kəsən yeridir, artıq söz-söhbətə səbəb ola bilər. Bəli. Başa düşürsən, cümu? Bəli, xanım. Aha. Başa düşürəm. Bəs onda mən ətəm əlmə nə deyəm? Nə deyəcəksən? Deyəcəksən ki, getdim, öyrəndim, bildim. Doğrudan da Şahmat Aza xanım gibi qoğumdur. Aa, elə şey olar, xanım. Olar. Olar, olar. Deyirəm, xanım. Daha ətəm ikinci dəfə rayona adam yollamayacaq ki. Birdən... Qutardıq, cümu. Birdəni mən özüm bilərəm. Bəli. Sən özün bilirsən ki, ətən mən bir sözümü iki eləməz. Elədir, xanım, elədir. Sizin hökmünüz çox böyükdür. Hə, odur ki, eşidən biləm, bəli. Məndən xəbərsiz. Bəli. Rayona getməsən. Özünü dərhal işdən çıxmış bir kədir. Allah eləməsin, xanım. Mənim bir çətəri çürməsin, baxanım. Yaxşı, yaxşı, mürəxxəsdən, mürəxxəsdən. Ay, Allah, mən aşırma, çürməsin, baxanım. Qocalma məni, Mənim səninlə bu söhbətimi heç kəs bilməsin. Oldu? Arxenon xanım. Bir daş altda, bir daş üstdə. Ah, bunu da xərcli uşaqlar. Arxenon xanım, birinci dəfə deyir ki, Arxenon xanım! Mən burada bir balaca icva çağırmışam. Aa, yanında adamlar, başa düşdüm. Qulaq, səhət deyiləsi sözüm var. Bugün əfəmi göndərdilər qonşu rayona. 12-nin yarısından sonra səni gözləyəcəm. Yaxşı, baka, çao canım. Ey böyük yaradan,
yalvarıram sənə mənə kömək elə. Axı mən nə üçün bu vəzifəyə məhz günahkar bir qadının vasitəsi ilə sahib oldum? Sənə yalvarıram, mənə kömək elə. Mən sənə söz verirəm. Mən bir də heç vaxt, heç zaman öz müqəddəs sevgimə və sevgilimə xəyanət eləməyəcəm. Mənə kömək elə. Bu sensin. Şahmar. Ha. Ne olup? Ne olup? Niye sesin böyle geldi? Hiç bir balaca böyle heyecanlıyım. Reyhan. Beli. Belki bugün biz akşam kinoya gidelim. Gidelim. İstiyorsan tiyatro gidelim. Ha gidelim. Ne olur. Gidelim. Diğerler yakışı tamaşa var. Saat neçede? Saat ya sen 18.30'da başlıyor. Gidelim. Bilet alalım. Ha mütlak. Bak mütlak. Gözleyeceğim ha sen. Yaxşı, onda teatrın qabağında görüşərik. Yaxşı. Sağ ol. Reyhan. Bəli. Öpürəm səni. Mən də. Sağ ol. Sağ ol, Şahin. Sağ ol, Reyhan. Sağ ol. Səhərdən tiyam orada kəsdirəm. Aaa, gəl, buyur, buyur, xoş gəlmişsən. Xoş gəlmişsən, gəl əyləş. Buyur əyləş. Ha, orada yox, hət keç burada otur. Biri sən səhniyə çağırmış, ha? Niyə? Bəs katibə sənə demədi? Yox. Ay, sağ ol, yaxın yol bura. Sənin yadındadır ki, o qarajın müdürü səndən nə qədər pul istəmişdi? 10 min. Ay, sağ ol. İndi mən 12 tərini vermişəm onsını məhkəməyə. Qoy o qarajın müdürü bilsin ki, bax, məhz bu ondan qisas almaqdır. Gör, neçə ildə orada işləyir, dədəsinin malı kimi söküb, dağıdıb, yiyib o qarajı. Bax, sən oraya, mən direktor təyin edəcəm. Nə? Bəli, direktor. Bəli, çünki sən neçə illərdir. Bu sahədə işləyirsən. Sən heç fikir eləmə. Nə lazımdır, mən özüm sənə kömək edəcəm. Mən sabah səni gəlib özüm təqdim edəyərəm. Bildin? Get. Narahat olma. Salam, naçəndik. Mən eşidirəm, qayş edirəm, mənə naçəndik deməyəsiniz. Baş üstə naçəndik. Buyurun, eşidirəm sizi, nə lazımdır? Bilirsiniz, mən... qəribə bir iş üçün gəlmişəm, bilmirəm... necə deyim... deyim, deyin, deyin, eşidirəm. Hər halda demək lazımdır, çünki biz necə olsa qohum o da. Nə qohuma ki, mən səndən harada qohum oldum? Azər xanım tərəfdən. Hə, yaxşı, buyurun, əyləşin, eşidirəm. Çox sağ olun. İki nömrəli qarajın direktoru, Ağadadaş Nəcəfov, sizin əmrinizlə işdən çıxarılır. Bəli. O xahiş edir ki, siz onu işdən çıxarmayasınız. Doğrudan? Bəli, bəli. Nə yaxşı, deməli o xahiş edir ki, mən onu işdən çıxarmayam, hə? Laf yaxşı, laf yaxşı, laf yaxşı. Çox sağ olun, çox sağ olun. Dayan bir dəqiqə. Bəli. Yaxşı, amusiya, tutaq ki, mən tapşırdım ki, onu işdən çıxarmasın. Çox sağ olun, siz nə qədər gözəl insansınız, çox sağ olun. Yox, bəs o əvəzində nə eləmək istəyir? Hə, o əvəzində 15 min dollar verir sizə. Nə?
Sən dəlisən kişiyin 15 min? 15 il o qarajda işləyir, indi mənim başıma 15 minlə alatmaq istəyir. Yox, mən razıdır. Bəs bağışlayın, siz nə qədər istəyirsiniz? Aa, ancaq sizə görə, bax sənə görə Amusiya. 30 min. Xətiriniz işi soğuk görməsin, çox sağ olun. 30 min? Hı. Mən sizi belə hərif oğlan bilməzdim. Hə, düz deyirsiniz də? Çapa yoxdur, 10 ildir qarası dağıdır orada. Ay, sağ ol. Gözləyin biraz məni, bir daha gözləyin. Buyur. Amusya, ah, haradasan? Bayaqdan səni gözləməkdən əldən düşmüşəm. Nə oldu? Nə xəbərlə gəlmisən? Hə? Yaxşı oldu. Yaxşı oldu, nəhayət. Şükür, şükür ilahi sənə, şükür. Hə, çox şükür. Nə oldu ki? Çox şükür. Nə dedi axı? Nə? Dedi ki, 15 min dolları alaram ondan. Hə. Məhkəməyə vermərəm, amma işdən çıxararam. Çox şükür, yaxşı oldu. Nə? Nə 15 min dollar, hə? Sən nə danışırsan? Ona deyən lazımdır, ay zalim oğlu zalim. Mən yol kəsib adam soymamışam. Heç kimə deməmişəm ki, gətir mənə pul ver. Ay kişi, mənə hörmət ediblər, mən də işə adam götürmüşəm də. 15 min hardan çıxdı, mənə başım çıxmır. Ala bunlarda insaf deyilən bir şey yoxdur, nədə indikilərdir. Ya müdavə, 15 mini alır, səni işdən çıxarır, məhkəməyə vermir səni. Bilirsən nə qədər istəyir? Nə, nə qədər? 30 min. 30 min? Vay, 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 zatıla lənət, mərdim azar. Adam, mən o qədər pulu hardan tapım, Amusya? Sən bəlkə onunla bir də danışasan. Deyəsən ki, o zavallı, sakit adam deyil. Bəli, çox. Bəli, başını aşağı salıb, işini görür, yola verir hər şeyi. Danış da onunla, qoy biraz aşağı düşsün, aşağı düşsün. Qızıl aski taxır. Və, bəli? Qızıl aski taxırsan, hə. Onu da deyib. Yox, mən deyirəm. A, elə də öyrə. Və nətərdir? Sən bilirsən ki, Nəcəfov, bizdə insaf da var, ədalət də var. Bəli, bizdə amma var. Amma sən bu yeniləri tanımırsan, Allah heç kimə göstərməsin onları. Gözün yumub, deyir, ver gəlsin, ver, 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 ver. Allah ver deyəndə gərək bir olsun ki, mən bir şey verim də. Mən o qədər pulu, Amusya. Hardan tapım, hardan gətirim verim ona. Gör də, evdə gör, bəlkə biraz eşəliyəsən, bəlkə evdə zatda çıxdı biraz. Ada sözlə, evdə bir şey qalıb bəyə. Əşi, mən bilmirəm, bəyə. Mənə bir saat vaxt verin. Bir Məmməd Nəsirdi, bir də Həsirdi. Məndə bir şey qalmayıb ki. Həsir də buralıyan, bu Məmməd Nəsirdə. Qulaq əsi, mənə bir saat vaxt verin. Nə qalış? Ada, sən bunları tanımırsan, ay bala. Elə eləmə, bir saata gerək tapasan, bu 30 mini mən aparım, verim ona. Sənin işin qutarsın, yoxsa səni tutacaqlar. Salacaqlar ora. Evi də müsadirə edəcəklər. Ha, bunlardan nədir söz? Bəli, at, bulub gəlməklər. Hələ ver də, ver tutarlar. Düzdür, düzdür. Onda mən neyiniyim? Belə eləyim. Mən gedim evə. Görüm arvadın sırğasından, üzüyündən, zatdan. Görüm bir tər düzəldim də o pulu da. Yaxşı. Sən onunla yenə danış, ha. Mütləq. Düzdür, danış ki, da yoxud da olanı odur. Mən tez gedim bir saatə çatdırım. 30 min, ha, ya bundan tutarlar. 30 min. Aldım. Orada 25 mindir. 5 mində mən götürmüşəm. O Naza xanım Şuba Qaluboy Beyli Qaruşka. Nə Naza xanım? Mən dedim ki, 30 mindən bir qəpik əski olmaz. Naza xanımın əmisi qızı da, Naza xanım mənim yoldaşım. Yaxşı. Bəli. Amusya. Biz indi burada nə edirdik səndən, ha? Nə edirik? Hə. Bilmirəm nə edirik. Ay, sağ ol. Sən o pulların hamısını qoy bura. Mən sənə deyərəm, nə edirik. Əyləş, hamı. Biz nə edirik burada indi? Yox, yəni indi biz burada nə edirik, ha? Hə?
Bakı, ben ne bileyim ne inedik ki? Pul verdim size, su yedim de. Bilmediniz ki. Yok. Ben size indi diyemem ne inedik. Alo, salam mələkim. Salam mələkim, salam mələkim. Başlayın, bura xeyrə cəmiyyətidir. Bayram məllim olar. Aa, salam, çox sağ olun, xanım. Yadımızdadır, mən istədim ki, bizim o qaraşın direktoru sizin cəmiyyətə bir balaca pul hədiyə eləmək istəyir. Aa, sağ olun, çox sağ olun. Buradadır, mən də, bəli. Xahiş edirəm, jurnalistlərə özünüz xəbər verərsiniz. Sağ olun, çox sağ olun, təşəkkür edirəm. Avusiya! Sən ona deyərsən ki, o biri cəmiyyətlərə də bir balaca kömək eləsin. Siz nə qəribə adamsınız? Əgər bu işi düzəldə bilməyəcəksə, bu yazıdan 30 mini niyə aldınız siz? Hay Allah taşa, at taşa, at o yandı sənə. Vay dədə! Kim qaldı? Ana Avuşa. Ana necə yəni hamısını aparıb verib xeyriyyə cəmiyyətinə. O kişi dəlidir də. Dəli, mən dəli olmasa belə xeyriyyə nə? Ana Avuşa, qaytar mənim pullarımı. Sən bilirsən ki bizim nəslin bunun yeməyi olmaz. Qaytar deyirəm. Ay siz mənim pulum mənim beyəm. Qəpiyinə qədər hamısını verdim ona. Deyir mənə ki, bu dəli mənə deyir ki, hələ başqa xeyriyyə cəmiyyətlərinə də pul versin bir adam. Ha, məndə pul qaldı, hardan verim mən pulu ya, bu nə danışır, ay, bax. Mən də bilim, bana. Pullarım getdi, pullarım getdi. Əşə, pullarım getdi, yox, eyv yox, pullarım getdi. Ha, necə yox? Gel o biri xeyriyyə cəmiyyətlərinə pulu, verməsən, tutarlar səni, tutarlar dama. Tutar görüm, sən canım. Tutar görüm, tutar görüm. Məndə pul qaldı, bəyəm, hamısını yıxdım, verdim sənə də. Arvadın sırqaları, zadım qolmaq, hamısı getdi də. Yaxşı da, yaxşı da. Amuşa, qaytar mənim pulları. Ana, məndə pul yoxdur. Sən onu tanımırsan, belə düzlərinin biridir, özümü tutdurar. Birdən bu məsələ... Evimi sadır eləyəm. Qulaqası, birdən bu məsələ şişdi, şişdi, getdi, çıxdı, o deyə ora, yuxarılara. Hə? Deməzlər ki, ya sən ayda bu qədər pul alırdın. Hardandı sənin üçün bu qədər pul? Hə, bu deyərlər deməzlər. Xeyriyyə cəmiyyətinə verirsən də, kim nə deyəcəksən, hə? Verməzsən, tutarlar səni. Basarlar dama. Orası da var. Hə, orada oturduracaqlar səni. Hə. Başlayacaqlar qızılların, brilliantların yerindir. Vay, vay, ha, vay, vay. Deməzsən, müstəntik, dam, futbol topu kimi vuracaqsən ora. Ha, ha. Hı, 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 hı. Prokuror başlayacaq. Ha, ha, ha. Dam bir dənə də bu yana. Bu da bu getdi. Başa düşdüm, əgər bunlar da kömək eləməsə, ha, ha. Bağışla məni, bağışla məni, onda başlayacaqlar dırnaqları manikür eləməyə. Necə yani? Heç də iqnə soxacaqlar dırnaqları. Yox, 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 Amuşa. Amuşa, mən ona dözə bilmərəm, Amuşa. Yox, hələ... Yox, ona dözə bilmərəm, ona dözə bilmərəm. Dözə bilməzsə, onda başqa xeyriyyə cəmiyyətlərini də kömək eləyə. Yox, əgər bu iğnələr də sənə kömək eləməsə, onda da ay... Toyuq görmüsən də qril. Qutulqada belə. Görmüsən, ay, sağ ol. İndi gör neynirsə, get pul tap, gətir. Qutar görüm sən, Allah, qaytar, qaytar lan. Salam aleyküm. Aleyküm, salam. Mən... Müxbirəm. Müxbir? Korrespondent. Haa, müxbir, korrespondent. Ağataş müəllim, bəli. Eşitdik ki, bəli. Siz xeyriyyə cəmiyyətinə pul köçürmüşsünüz. Bəli, bəli, bəli. Mən bədbəxt, mən zavallı, ben mənəm o. 30 min. Ona görə də gəlmişəm, sizin haqqınızda yazam qəzetdə. Bəli. Əvvəla şəklinizi çəkəm. Bəli. Sonra sizin haqqınızda da yazam. Əla. Qoy xalq. Öz qəhrəmanını tanısın. Əla. Dur işığın altında. Bəli. İşığın altında dur. Düzdən belə. Hə. Düzdən. Belə. Şəkilmi belə. Çəkiləcək. Hə, hə. Çəkiləm. Ya gülümsə. Gülümsə. Yo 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 yo. Yo yo yo. Çəkim eləmə. Lazım deyil. Yo yo yo. İstəmirəm. Axı. Nə yirsən? Deyildi qəzetə. Ola qoy versin də bu nədir? Gö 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 gö. Ola elə şey o. Qoy çəksin şəkilmi. Onu başa sal, vaxtım yoxdur. Ayam, bunun vaxtı yoxdur. Vaxtı yoxdur. Onda geçsin də, niyə gəlir? Ha, elə deyil. Vaxtı yoxdur, yəni 10-15 şirvanda buna verir.
Ama məndə pul qaldı, tutar görüm sən Allah. Yoxdur. Yox, bir daha, bir daha, bir daha. Dur işığın altında. Yox, yox, bir daha. Dur işığın altında. Çəkirəm, yox, çəkirəm. Dur işığın altında. Bax, bax, hadi bir daha. Dur işığın altında. Çəkirəm. Qoy çəksin. Dirilsən. Yox, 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 yox. Gəl, gəl. Çəkmə. Yox, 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 yox. Çəkmirəm, çəkmə. Çəkdim, ə, çəkdim. Hazır. Sən darıxma, pisad mən bunu. Görməyin sən. Sən orada gözləb sən. Ağa, bu sən nə edirsən? Ara mənim o olmaz. 10 şirvan. 15 şirvan. 50 dollar, 100 dollar apar ver də. Amma heç bir şirvanım da yoxdur. Nə deyirsən? Yoxdur, yoxdur qanun getdi belə şey ola. Yoxdur. Necə bu niyə belə şəkil çəkdin? Yoxdur ki. Yoxdur. Bax, şəkilini belə beləcə verəcəm qəzetə. Ha, yox, yox. Bax belə. Ha. Qoy oxucular fikirləşsin ki, niyə Ağadadaş müəllim? Bəli, bəli. Əli ilə üzünü örtür. Bəli. Hə. Bax gözüm. Bir cinayət çarsan olmaz belə şey. Fikirləş. Çünki də yaxşı yaxşı. Vay vay, bu nə danışır ala, bu nə danışır? Əş sən gör nə edirsən? Sən al o şəkilin adı çıxarma ilə. Dildi olanda verirəm də gələrsən. Yox, olanda yox. Cariyə gələrsən, bir hörmət üyəyə. Sən gələ, yaxşı. Yaxşı. Bəli. Hə, xoş getdin, xoş getdin, xoş getdin, xoş getdin. Ana, ana bu zalım oğlu zalım hardan gəldi çıxdı ana? Korrespondent. Hə, nə edib qarəndə hər çatana gələ mən pul verim. Ver də verməzsən öldürən yəsən gəl. Vay, dədə verəm, mərdi bazar, ala bu haldan gəldi. Çağırmışdım, buyurun. Buyurun. Danış oğlum, Rövşən bəy. Salam əleyküm. Bizim təzə işçidir. Çox gözəl, çox. Bütün ticarət məsələlərinə baxacaq. Sizin müavininiz olacaq. Ağamsa məlum, bəli. Axı, mən ticarət işlərinə mən baxıram. Düzdür, siz baxırdınız, amma buyurundan sonra Rövşən bəy baxacaq bu işlərə. Rövşən bəy. Çünki o, bir neçə xarici dil bilir, özdə iqtisad yurtunu bu yaxından bitirir. Qırmızı diplomla, bəli. Biz istəyirik ki, ticarət işlərimizin miqyasını böyüdək, xariclə əlaqələr yaradaq. Ona görə də məsləhət belə olur ki, Rövşən bəy bu işə rəhbərlik eləsin. Təbii ki, sizin köməyinizlə. Siz isə ümumi işlərə baxacaqsınız. Olmaz, Rövşən bəy ümumi işlərə baxsın, mən ticarət işlərinə baxım, yox? Yox, bilirsiniz, çünki Rövşən bəy axı bir neçə xarici dil bilir. Siz artıq... Bildiniz də? Aydındır. Neçə xarici dil bilir? Bəli. Nə yaxşı, nə yaxşı. Yo, what is name? Hey, doy, doy. Hə, bilir. Mən deyirəm adım nədir, deyir sabahın xeyir. Çox gözəl bilir. İç müstəvan dişvaydın, hə? Sizə vardığı da Fransa. Mən Almanca danışıram, o Fransızca. Bağışlayın, mən getdim. Çox sağ olun, mən ərzə yazıb çıxıram. Çox sağ olun, sağ olun. Çox sağ olun. Thank you.
narahat olma. Efem de özde yerine bakmam. Deyir ki sana ne olur Barkışka, sen haradasın he? Azade hanım. Azizim, niye beni böyle resmi böyle edersin? Sana yüz defa demişen ki bana. Barkışka de. Azade hanım, ben sizi bir saatten sonra Göy Meşidi'nin yanında gözleyirim. Azizim, axı Göy Meşidi'nin yanında ne işimiz var bizim he? Aa, yoksa benimle Molla'dan kelbin göstermek istiyorsan. Ama onu bil ki benim bir nef elim var. Azade hanım, ben sizi gözleyeceğim. Gelirim azizim, gelirim. Axı sənə nə olub, Şahmar? Buyurun. Sizdən borc aldım, tol. Mən bu pulları sənə borc verməmişdim. Həm də sən məni buna görə bura çağırmışsan? Xeyr. Mən sizi bura ona görə çağırmışam ki, ya ikimiz bir yerdə, ya da tək-tək məscidə gedib etdiyimiz günahları etiraf eləyərək tövbə edək. Bax, maraqlıdır. Hansı günahımızı? Mən birinci dəfə sizə gələndə elədiyimiz günah. Aa, əzizim, niyə axı sən onun günah hesab edirsən? O ki, təbiidir, prosesdir. Əzizim, gəl yanıma eləş. Çünki mən, Azər xanım, mən öz nişanlımın üzünə alın açıq baxmaq istəyirəm. Çünki siz öz ərinizə xəyanət elədiniz. Mən də gül kimi təmiz nişanlıma. Mən onun üzünə alın açıq baxmaq istəyirəm. Maraqlıdır. Mən ərimin namusunu sən niyə çəkirsən, hə? Çünki sizin əriniz kimi, cənablar, ari namusu çoxdan yaddan çıxarablar. Mən onu bərqərar eləmək istəyirəm. Başa düşürəm, Şahmar. Bu sözlərin bir ucu mənə toxunur. Amma səndən incimirəm. İncimirəm, çünki səni doğrudan sevirəm. Bu boş illüziyaları bırax. Dünyanı sən düzəltməyəcəksən. Amasız da amusi aləmə yayıb ki, sən bir növ belə dəlisən. Azı xanım, ola bilər ki, siz öz ərinizi sevmirsiniz. Ola bilər. Bəs onda nə üçün? Onun aldığı daşqaşları boynunuza düzərək, hansısa bir əclafın görüşünə gedib, ərinizin namusunu tapdalayırsınız. Hə? Ev yoxdur. Nə olar? Ağıllılar bir şey elə bilmədi. Görə indi dəlilər nə edəcək, Azər xanım? Maraqlıdır, çox maraqlı. Sən belə gözəl-gözəl sözlər deyirsən, cümlələr tapırsan. Mənə çox maraqlıdır ki, sən bu ağıllı fikirləri vəzifəni, evi alandan sonra niyə edirsən, hə? Əvvəllər ağlın yox idi, fikirləşə bilmirdi. Nə birdən-birə indi ağıl gəldi başına? Azər xanım, mən Allahın qoyduğu ədalət qanunlarına əməl eləməyi tələb edirəm. Əgər bir arvad öz ərini istəmirsə, onun nikahının geri oxunmasını tələb eləməlidir. Həmçinin ərd arvadını istəmirsə. Bax, elə məni yandıran da budur, Azər xanım. Qoy səni. Aşkı yandırsın, əzizim, al. Bax, elə məni yandıran da budur, Azər xanım. Axı, mən nə üçün bu vəzifəyə məhz günahkar bir qadının vasitəsi ilə sahib oldum? İlahi, keç mənim günahımdan. Yalvarırım sənə, keç mənim günahımdan. Eşitdiniz ki, dəlinin buynuzu olmaz ki, heç olmaz. Hanım, siz dediniz kimi, Şahmarı adım-adım izlədim. Adam öləcək, gələk düzün danışasam. Onu heç bir şübhəli qadına görmədim. Amma iki dəfə onu Savan Berqızın maşında gördüm. Bura gələndə də həmən qız Şahmara verilən təzə evin pəncərlərini sildirdi. Necə? Cavan qızdan? Bəli.
Deyirsən, qəşəngdir. Bəli, xanım, çox qəşəngdir. Yəni, deyirsən, məndən də qəşəngdir. Yox, yox, yox. Yox, siz də qəşəngdir, xanım, yox, yox, siz bir dənəsiz. Neçə yaş olar onun? Belə də, olar da 23, 24, 25 qədər. Haa, 23, 24, 25, çox gözəl, çox bakidə. Bəli, bəli. Görəsən, onu o pəncərələrini silən ifritə kim olacaq mı, hə? Yəni, valla, xanım. Öldüyüm, başı qonu daldı. Yaxşı sən Allah, mən deyil onun qohumu idim. Hə, da, elə bir... Qarışırsan da. Xanım, deyirəm bəlkə o oğlanı ürəyinizdən çıxararsınız. Belə bitərlə, hamı xanım. Çıxara bilmirəm, cümü, çıxara bilmirəm. Köpoy oldu, yanıma düşən kimi ağlım başımdan çıxır. Elədir xanım, elədir, siz vurulanda belə dərk vurursunuz. Yox, mən cümü, heç belə olduğu yox idi. Mənə bir əlaç cümü. Ölürəm, yanıram, mənə bir əlaç. Yoxsa onu vurub öldürəcəm mən. Xanım. Bir əlaç. Eşdiyim evə, yuxarı məhlərin dirdə bir molla peydə olub. Yazdığı dualar daşlar keçir. Bəlkə bir özüm onun yanına verəm, hə? Molla? Bəli. Cadu yazın. Bəli, bəli. Nə bilim, verdim. Hə, başlayam, başlayam. Xanım, biraz daha yazdı, xanım. Cuma, mənim bu vəziyyətimdə mənimlə pul söhbəti elə qalam. Elədir, xanım, elədir, elədir. Cuma, elə görürsən. Bəlkə insan övladı, bir ürəyi doludur, bir dərdi var. Verişmək istəyir kimi ilə. Elədir, xanım, elədir. İnsan övladı söz var da. Bilirsən, Cuma. Bəli. Çox da olmasa, belə də, belə cadıya inanıram. Sən o, ona deyinən ki, onun cadısı əsər eləsə, onu bir o qədər də pul verəcək. Başla. Hara cümürsən? Heç mən sənə dedim ki, gel. Yox demədiniz, yox. Bağışlayın. Hə cümür. Bəli. Gedək, gedək mənə apar. Şahların təzə kvartirasını. Başla xanım. Gedək görək onun pəncərələrini silən o ifritə kimdir? Bəli, bəli. Deyirəm cümür. Bəli. Bəlkə oğlanı yolda çıxarıb. Elə odur. Aha, ola bilər xanım, ola bilər. Hər şey ola bilər. Gəl, cümur, gəl. Mən bilirəm, mən bilirəm ki, axırda mənə qalan bax eləyə sən olacaqsan. Elədir, xanım, elədir, buyurun. Oy, oy, oy. Xəyş edirəm, mənə belə
Sıralı suallar vermiyorsunuz. Bilirsin əzizim, mənim bir növ necə deyərlər, ərim var. Mən ərimi, ərim deməni belə coşqun məhəbbətlə sevirik. Siz istəyirsiniz, mən şahmar kimi oğlanı buna satın. Ay qız, bu boyunbağının azı 4000 dollar qiyməti var. Azdır. Yaxşı 5. Azdır. 6. Azdır. Az bilmirsən, ay 7. Azdır. Yaxşı, 10, 15, bir de 20. Son, ondan artık kalkan değilim. Bir şartım var. Onu da, bunu da, pullar da alandan sonra 3 gün ərzində Bakıdan soruşlu yok olup gelirsen. Razısan? Çok fikirleşir seni. Razısan? Yaxşı. İcazə versin, ben zəng edeyim. Buyur, icazə veririm. Ayqız, yolda şərtəmiz lazımdır. Bəli, yaxşı gözləyirəm. Ayqız, sən harda bilirsən ki, mən Ətəm Ətəmovun zövcəsiyəm? Ha? Bu qərarlı, sizi bütün şəhəri məşhur edir. Hə, biz çox zəmiyyət insanlarıq. Hə, yaxşı, ərimi bura niyə çağırırsan, hə? Bəs bu qədər pulu, boğumbağını mənə ərinizdən xəbərsiz verəcəksiniz. Aa, danışdı da. Bunlar mənim istəyərim kişiyə atarım. Yoldaş Ətəmov, sizin xanımınız Azı xanım, Şahmar Afşaroğlunun təzə mənzilindədir. Xahiş edir ki, siz tez bura gələsiniz. Çox xahiş edir, ürəyə atlanır ondan. Yox, yox, bilmirəm nə məsələdir. Yaxşı, göz deyirik. Ay qız, zarafat qalsın bir qırağa. Bax, o tərəfə çəkəyim. Əlmi bura niyə çağırırsan, hə? İkimiz danışa bilməzdik. Bu qədər pulu, boyunbağını, mən yenə də təkrar edirəm. Ərvizdən xəbərsiz mən de təkrar edirəm de, onlar mənimdir. İstəyərəm kişiyə atarım. Aa, deyərəm ki, onları mənə verməyəm de, heç razı olmayacaq. Aa, necə olmayacaq, mənim de olar. Danışırsan da. Hədən. Gözləyək də, deyirəm ki, hərdən qorxan eləyən zad var. Bilirsən, əzizim, mən çox fikirləşdim, elə sənin özün kimi. Gördüm ki, deyirsən, sənin də bir vintin çatmır. Nə qalım? Mən gedim, sən qalq gedirsin. Gedin, sağ salamat. Xoşu gəldin. Mənim maliki. Oy, gör kim gəldi. Sanki ürəyim köksündən. Buyurun, Ətəm bəlim. Buyurun. Bax, hamısı buradadır, Ətəm bəlim. Buyurun. Təbrik edirəm mənzilini. Buyurun. Aa, Azı, sən ki, görürsən mən burada parıldayıram bir ulduz kimi. Azı, bu listə şey yapar. Kaçtık da. Canım sənə mənim, hara gedirəm. Belə gəlirsən dalınca, o sağ. Azadə xanım, mənim nişanlımı məndən satın almağa gəlir. Aa. Kimdə nişanlı? O da. Adi, Zakir. Bunlar ikisi de dəlidirlər. Halis dəlidirlər, ipləmə dəlidirlər. Bəs sən deyirdin, qohumun axıllı oğlandı. Nə bilim, axılı başından çıxıb da. Azadə xanım mənim qohumum deyil. Aa. Bu onu özü uydurur. Nə? Niyəsini özündən soruşur? Adi, Zakir, heyib bizim zəhmətimizə, vallahi heyib. Ay qız! Ay İbrikə, mənim bu cür gözəl göyçək, aristokrat ərim ola olar. Sənin bu çuşka nişanlın mənim nəyimə lazımdır? Adi, Zaycik, vallahi birinci dəfə bizə gələndə, gördüm, bax, sirsifətindən aclıq dökülür. Mən ona yemək verdim. Sonra dedi ki, nə bilim, bir kvartirat qalıram, xəzəkəyə pul çatdıra bilmirəm. Mən de insanam da, pul verdim ki, Xəzəlikasına versin, rəşiyyət olsunlar. Sonra dedi ki, məvacibim azdır, yaşaya bilməm. Zayka, sən məni başa düşü, mən də insanam, mənim də qəlbim var, ürəyim var. Sən öz insanlığı yerinə getirmişsən, də adı. Bax, Zayka, belə qədər, sən həmişə məni başa düşürsən. Ona görə yalandan bunu özümə qohum elədim ki, sən onun əlini körəyə çatdırasan. Mən nə biləydim ki, bunlara heç yaxşılığı yoxdur, Zayka.
Mənim başıma nə gəlir? Yaxşılığım ucbatından gəlir. Hazır bir dəyə başlamam. Aha. Yorma. Mən... Ay, o... Və sən demədin, gedib yoxladın, bunlar qohum çıxdılar? Gedim, vallah getdim. Atam əl, getdim, yoxladım. Şahmar özü dedi ki, Azı xanım qohumudur. Ay, demədən, ha? Dedi, vallah dedi, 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 dedi. Hörmətli Atam bəy. Mən Azadı xanıma dedim ki, gedək məscidə. Elədiyimiz günahları etiraf edərək tövbə edək. Lakin o getmədi, mən getdim. Nə ilə bıçağım, əlini öldürəcəm bu, dəlini. Adi, qızay çək. Sən niyə quruyum qalmasan, bana cavabını ver də, cavab ver, cavab ver. Cavab ver. Stres keçirdirəm də, Azad. Ah, mənim gözəl, göyçək, aristokrat ərim. Sən bilirsən ki, yer üzündə, dünyada səni... Öz canından artıq sevən sənin bu sevimli, gözəl göyçək zövcən sənə heç bir zaman xəyanət eləyə bilməz. Başa düşürsən, bunlar sadəcə olaraq bizim o gözəl, varlı həyatımızın baxıllığını çəkirlər. Deyirəm, axırsın. Ax, dəlilər! Ağıllılar! Axır ki, cavab verdilər. Gedək mənim zaykam, gedək. Mən sənə inanıram, Yazı. Sağ ol canım, sağ ol, sağ ol. Məni yaşanan elə sənsə, gəl. Gəl, gəl, gəl. Bir dənə mənə sözüm var. Ux, badlet! Gəl, gəl, gəl. Mən gözü boşaldım. Boşaldı, yaşlı, boşaldı. Namusum sizə gəlim olsun. Mənim əziz dostlarım, siz gördünüz ki, bu cəmiyyət necə məhv olub. Ancaq mən tutduğum bu yoldan heç vaxt geri dönməyəcəm. Tədbiri geri yekunlaşdıraq da. Heç kim kömək eləmir bizə. Nəxşi, yaxşı. Gət görüm.
Təmirin necə gedir? Təmirdən danış. Pis. Dərdimi təzələdiniz, Bəhrəm mənim. Borca düşmüşəm. Ustalarımız yaman baxaçıdırlar. Mən filatelistəm axı. Çox qiymətli markalarım var. Bu axşamaları da satıram. Markanı inirsən. Uşaq zat da ölsən ki. Bəhrəm əlim, mən bütün həyatımı markaya əsir eləmişəm. Bu mənim hobbimdir. Mən filatelistlər cəmiyyətinin sədriyəm axı. Bizim idarəmiz var. Mənə maşın veriblər. Nə olsun, bir bazı köhnədir. Ayağımı ki yerdən götürür. Cəmiyyətdə bilsələr ki, mən markalarımı satmışam, bunu mənə bağışlamazlar heç vaxt. Markad da, sonra yığarsan da. Sən təmirdən danış. Nə qədər xərcləmişsən? Deməli, dur. Yenə olsun. $3000. Bugün də mənim çox gözəl həmsöhbətim var. Akademik Milli Dram Teatrının aktyoru, Respublikanın əməkdar artisti Cəfər Namiq Kəmal. Xoş gəlmişsiniz. Xoş olun. Necəsiniz? Böyle babası. Şükür. Deyilənə görə, bəzi aktyorlar Cəfər Məlim. Bəli. Rola uyğun gələn xarakterik və yaxud tipi cəmaat içindən axtarıb tapırlar. Sizin iş metodunuz haqda sir deyilsə, eşitmək istərdik. Olardı. İndi ki, bura gəlmişəm, deməli, bütün sirlər açılmalıdır. Yox, sir deyil, mən düşünə də deyərdim, yəni bu aktyor, sağcıya sual verəndə öz işi haqqında, sağcı bilir ki, bu əvvəl gəlib nə eləməlidir, sonra nə eləməlidir, hamısının qaydası ilə bilir. Yəni, profesional aktyor bilməlidir ki, bu rol ona veriləndə, haradan başlasın ki, harada qutarsın. Yəni, profesional aktyordan söhbət gedir. Ümumiyyətlə, o kənardan o tip tapıb əsərə gətirəndə o alınmır. Biz niyə? Yəni, rolü məndən də yaxşı bilərsiniz siz. Eyni işə qulluq eləyirik biz. Yəni, əsərin içindən onu qazıntılar aparmaq lazımdır ki, oradan əsərin içindən bunun öz xarakteri var orada, insanın həyatı var. O necə başlayır, nələrlə üzləşir, axırda bunun başına nə qəziyyələr gəlir ya əvvəldə. Və yaxud bunun haqqında kimlər sözlər deyirlər, filan kezdir, çox tüdməcəz adamdır bu xarakterin bir qolu. Nə bilim, biraz xəsisdir, biraz nə bilim, tez əsəbləşəndir, biraz nə bilim, üzə güləndir, nə bilim. Yəni, bunlar hamısı yığılır, bir xarakter yaranır, insan xarakteri. Yəni, onu da biz aktyorlar onu o səviyyə gətirib çıxardırır ki, canlı bir insan olur. Onun daxilini tapandan sonra, onun xaricini axtarıb tapırıq ki, bu insan necə giyinər, nə giyinər, nə tər oturar, necə durar, bunun saçı necə olar, başı necə olar, üzündə bığı olar, bəlkə saqqalı olar. Yəni, bunlar tapılır, sonra yerişi tapılır. Yəni, normal bir insan, həyatda olmayan bir insanı 2 saat yarımla bir çıxardıb səhnədə gəzdirdik və əgər o ürəyi döyünən, beyni işləyən insan yarada bilmiş isə, o tamaşaçının da ürəyində qalacaq, yaddaşında qalacaq, onun xoşuna gələcək və yaşayacaq həmən obraz. Amma tipi, mən deyim, məsləhət görərdim, o monolog janrında, yəni bir varaqlı, yarım qrankalıq monologda, kənarda gördüyün tipi gətirib onun dilindən o bir qrankalıq monologu, demək olar, o maraqlı olar. Amma böyük bir əsərdə yox. Məsləhətim bu. Cəfər müəllim, indiki teatrın vəziyyəti sizi nə dərəcədə qan eləyir? Ümumiyyətlə teatrların. Azərbaycan teatrının. Biz nətərdir, Mehriban xanım. Azərbaycan teatrının vəziyyəti indi-indi birə düzəlmək üzrədir. O idmanda olur, biz mənə xoşuma gəlmir bu saat. O idmanda planka deyirlər, məsələn, hündürlüyə tullanmaq istəyənlərdə planka olur. Deməli, 2 metrə tullananları gətirirlər çempionata, nə bilim, olimpiya çempionatına. Hamı 2 metrə tullana bilir bunlar. Amma orada kim 2 metrə 5 santı tullanacaq, 2 metrə 10, biri olacaq dünya çempionu, biri qızıl medal, gümüş medal alacaq, qayıdacaq.
Yəni indi teatr aləmində o planqanı elə aşağı salıblar ki, yəni onu misal addımla keçirlər. Yəni ayrıca atlanmaq lazımdır. Bax o bir tip. Yəni o birisi o səviyyədə olan yaradıcı qrup geri o səviyyədə olsun. Hamısı məcazi mənada 2 metrəni tullaya bilən artistlər olmalıdır. Və rejissor da elə bir zadaça verməlidir ki ona, bu 2 metrədən də yuxarı qalxsın. Yəni inkişaf belə olur da. Yoxsa ki, hələ addımla keçirsə, o yaradıcılıq olmurdu. Onlara bir yerdə addımlamaqdır. Cəfər mənim, olur ki, istedadsız aktyor hər şeyə nail olur. Bəs bu haqsızlığa siz necə dözürsünüz? O teatrın da bəlası da olmalıdır, hər yerdə var. Teatrda laf görünür o. Teatr aləmində, teatr aləmində çox görünür. Yəni bir şeydən mən özümə sakitliyi tapıram ki, o istedadsız adam təsadüfən gəlib. Nə bilim, bəlkə o şöhrətə görə gəlib ki, burada tanınar filan. Və tanınır da, o müxtəlif yolların öz işini də görür. Amma Allah Taala insanı biz necə yaradıb? Tamaşaçının, məsələn, deyir, filan kez gözə soxur özünü. Gözə də girmək olar, qılığa deyir, girir, qılığa da girmək olar. Amma Allah Taala insanı elə yaradıb ki, ürəyə girə bilmirsən. Yəni, istedadın yoxdursa, sənin qram şirinliyin yoxdursa, o tamaşaçının ürəyinə girə bilmirsən, hər bir əzasına girərsən. Amma ürəkdən başqa. Yəni, sən səhnəyə çıxarsan, sən xalq artisti də olarsan, filan da olarsan, amma zaldan cıngır çıxma sən səhnəyə girəndə. Amma adi bir aktor çıxar, yəni ürəyə döyünən, istedadlı bala çıxar, bütün zal əldə çalar, onu yaxşı da qarşılayar, yola da salar. O barədə bir sakitlik tapırıq ki, istedadlı istedadlıdır da. Ola bilə istedadın çox şey olmasın, nail olmasın, gec nail olsun. Amma o birisi tez nail ola bilər. Amma o gəldi gedərdi onun üçün. Ona görə istedadları var olsun. Cəfər mənim, siz dəllər və ağıllarda oynayırsınız. Amma bu tamaşa məli gəl ki, 1992-ci ildə gedib və necə oldu ki, siz bu rolə dəvət aldınız? Ümumiyyətlə, mən bildiyinizə görə, mən 25 il Gənc Tamaşaçılar Teatrında işləmişəm. Allah rəhmət eləsin Həsən müəllimə, Həsən ağa müəllimə. Məni 93-dən dəvət edirdi dram teatrına. Elə oldu ki, oradan da məni buraxmırdılar ki, bizi atıb getmə filan. Kim oynayırdı bu rolü? Dramada. Rafael Dadaşov oynayırdı o vaxtı. Elə oldu ki, o dövrdə o, nəsə, İnci yoldu teatrdan, nəsə belə bir hadisə oldu, çıxdı teatrdan. Mən 96-da gəlmişəm dramaya. O vaxtı rejissor Məram Fərzəli bəyə mənə yaxınlaşdı ki, belə bir əsər var, rol var. O gedməlidir də, yəni bu proizvostvadır, tamaşa gedməlidir. Bu rolü sən götür işlədə, nə olar? Elçin Əfəndiyevim. İlyas Əfəndiyevim, İlyas müəllimimdir. Allah rəhmət eləsin. Yəni götür bunu işlə, dedim necə roldir, dedim ministrdir belə, biraz da arvadı, gəzəyəndir filan. Dedim, bu piyesi bir oxuyum da mən də. Götürdüm, evdə oxudum piyesi. Səhər Məraim müəllimdən görüşdüm, dedim, mən Məraim müəllim, o sən dediyin kimi o belə ciddi filan, nazir filan, arvadı da bugün də, özü bugün də, mən onu görə bilmirəm, o cür adamı. Amma o kişini mən görürəm gözümün qabağında. O faktura hesabıyla mən görürəm onu. Dedim, necə? Dedim, bab belə-belə xoşuna gəldi. Dedim, bir meşk eləyə, hə. Sağ olsunlar o tərəf müqabillərdə, Bəsti xanımda, o bir aktyorlarda, Kübrə xanım. Yəni o axında mənə kömək elədilər, yəni o tamaşa deyilənə görə indi təzə nəfəs alıb o tamaşa. Özə 96-dan 2005-dir də, ay maşallah. 9 ildə buradan bu yana oynayırıq. Əm qızı, bak edib yoxlayandan sonra bunlar ki qohum çıxdı, hə? Hə, əl çəkəz edəm. Sən bizim o nəslin ləkərliyini bilirsən də? Bilirəm. Sənə elə cırmaqlar ataram. O Şirvan kanalı var ha. Onun yanında dayaz olar. Bildin? Əl çək. Həkəm, onların qohumluğu çıxsa ha. Sən mənim üzümü görmə. Yaxşı. Bu ələk kimin qıl verərini yola salırsa, bu da elə onu tanır. Yaxşı işçidir. Hə, çox yaxşı işçidir. Çox, çox, çox. Ay, hərifə layiqdir. Hə. Görəm də görəm də. Gedirsən, hə? Yox, getmirəm. Getmirəm, mən sənə iki kəlmə söz demək istəyirəm. Sən kişi də ölsən. Çox sağ ol.
Bu arvadın partlattı. Dostlarla danışar, sen rayonda haberin olmadı. Arvadın başına bir sen ne oynatırdı? Ya da ayağın altına saldı onu, kışlıyordu. Palas kimi kışlıyordu senin ananı. Mamada da az yok idi. Kanını içirdi de onun da. Az anım. Ben daha sözüm yoktu. Beni ya esmece tutacak. Ya Allah eləməsin, benim başıma infarkt olacağım ben. Adı, ay göy, ay yer. Adan üç taklisi bile kişiler torpağın üstünde. Aparın da yerin altına. Neşe aparın. İdare. Değil mamada da az yok idi. Allah. Nerede? Ben de bundan vazife isteyeyim. Ada. Sen ne bedbaht insansın. Ada ne arsız adamsa. Ada ne kadar adama diyerler. Ada keşimsine bir kohumu çıktı. Dediğimde hangi kohum? Hıh! Hıh! Yerimi seleyt ala! Arsızlık kardeşi! Kardeşi sen bilmirsen biz nesillice arvatlı kişilik oradan inkişaf ediyoruz. Cəfər mənim sizin için komik rol oynamak azaltı yoksa facia. Ümumiyyətlə, rol oynamaq çox çətin şeydir. Yəni, biz nətərdir, o dərdi, əgər faciə oynayırsansa, onu yerə elə öz əlləşdirəsən özündə, həmən insanın dərdini öz içindən keçirtməlisən o dərdi, stresi. Cəmat tək öz dərdini çəkə bilmir. Məsələn, biz aktyorlar da, sən də, mən də. Biliyorsan, ayda 10 nəfərin dərdini biz içimizdən keçirdirik, öz əlləşdirmişik. Əgər onu özəlləşdirib öz üçündən keçirtməsən, o zaldakı sənə inanmayacaq, əsnəyəcək zalda, yanındakı ilə söhbət eləyəcək filan. Bir də indiki zamanada, yəni bu ağır zamanadır, belə deyərdim, müharibə dövründə yaşadığı biz bu illərimizi. Yəni tamaşaçılar gündə elə hadisələr eşidir qulağı, elə ölümlər eşidir, İraq olsun. Elə hadisələrini üzləşir ki, indiki tamaşaçını yəni döyənək olub, o qədər qabaq Bakıda bir güllə atılanda aləm dəyirdi ki, filan yerdə güllə atıldı, görəsən nə idi o. Amma indi qulağımız da öyrəşib, gözümüz də televizor gündə belə şeylər görürük. İndiki tamaşaçını, Mehriban xanım, güldürmək də çətindir, ağlatmaq da çətindir. Yəni o döyənək olub, o hər görüb çox eşidib. Yəni, çox çətindir, ikisi də çətindir. Yəni, güldürmək onu... daha çətindir. Güldürmək də çətindir, yəni o qədər ağlayıb ki, onu tezdən ağlatmaq da çətindir. Gözünün yaşı da azalıb. Yəni, onu nə ilə təsir eləmək olar? Çünki elə şeylər eşidir gündə o televizordan, elə hadisələr görür ki, sən onu necə, hansı tərəfdən geri ona elə təbii oynayasan onu ki, o titrəsin zalda bir əssin, o qoşulsun sənə. O, çünki tamaşada, tamaşaçı səhniyə qoşulmadı, alınmır. Cəfər mənim, pərdə arxası xatirəniz var? Belə bir ağır xatirə yoxdur. Ağır yoxdur. Yəni, pərdə ən qorxulu aktyor üçün, hələ sən də bilirsən onu. Ən qorxulu şey pərdə arxası durmaqdır. Tamaşadan ki, öz çıxışından qabaq ki durursan, mən ondan çətin şey bilmirəm aktyor üçün. Çünki o vaxtı ürək... Məsələn, mənim neçə illərdir, maşallah, indi bu işlə məşğul olsa, amma yenə də ürəyim yerindən çıxır o vıxıda, çıxanacan çıxışa. Yəni, bir-iki dəqiqə də səhnədə mən özümü tapana qədər, sonra gedir tamaşa. Orada durmaq çox çətindir, səhnə arxasında. Ona sizin ilk tamaşanız burada, dəllər ağırlar olur, mən? Yəni, ilk gəlişiniz burada? İlk gəlişim Paris-Paris. Ah, Paris-Paris də. Einstein rolündə, Azərbaycan Nəymətov quruluşunda o tamaşa ilə oldu. Sonra Elçin mənim dəlidir, mənim sevimli dəlim, post şöbəsində xəyal. Yəni bu tamaşalar belə yaxşı işlədim də o vaxtı belə həvəslə ki gəlmişdim. Məsələn, hər bir artistə mən bunu tövsiyə edirəm ki, bir yerə gedəndə təzə bir kollektivə qoşulanda geri bir var, çox işləyəsən gerək, söz demək üçün o kollektivdə, uyuşmaq üçün o kollektivə, yerə can edildən işləyəsən.
Yəni belə yarım ayaq alınmaz. Bu da yarım ayaq işləməyə ixtiyarımız da yoxdur. Biz 700 il yaşamayacağıq ki, vamla işləyir. Yavaş-yavaş. Vamla, yox. Gərək insanın ömrü çox qısadır. Ona görə gərək çalışasan ki, heç onu lentlərdə yaxşı şeylər qalsın. Şəhət, düzündür də. O adam sənin yanına gəlmişdi, ya yox, hə? Mən hər gəz bu xüsusda taqsirli deyiləm. Hayvan günahsı, nələr etdirir. Ay, mənim günüm. Qonşumuzun qəşək qızı, qoşuldu, qaçdı. Qoşuldu, qaçdı, dədəli. Qoşuldu, qaçdı, nələli. Qoşuldu, qaçdı, dədəli. Ay, yordu, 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 görək kim kimi yordu. Ay, o gördü, yordu. Kim kimi yordu? Hop! Aha! Qəhvə buyurursunuz mu? Rəqqa gözümün qabağından əs! Həmşələmin dar vaxtında qəhvə vaxtıdır! Get qırmızı cübbəmi dilən hazırlasınlar. Xan qulluğuna gedirəm. Kəhər atımı yəhərləsinlər. Eşitdin? Eşitdim, ağa! Necə ki buyurursam, əmələ gələr. Bu mövsümdə hansı tamaşalara təhvil vermişsiz? Və nələr, nə hansı işlər üzərində yaradıcı işlər aparırsınız? Olar. Bu mövsümdə ölülərdə mən təhvil verdim tamaşa rolü. Cəlil Məmmədquluzadənin. Şeyx Əhməd oynadım. Deyilənə görə də pis alınmıyor. Yaxın Əhməd. Sonra Natavanda. Onda mən sizə buyuruyorum, qoymuram. İmkan verməz sizə. Orada varam. Sonra televizyada bir böyük rolüm oldu mənim. Akşın Babayevin. Mükafat. Mükafat əsərində. Mükafat demişkən, mən sizi təbrik edirəm. Siz də yaşınız tərəfində mükafata layiq görürsünüz. Sağ olsunlar, Allah canlarına sağlayır. Hələ sahib veriblər, hələ Allah canlarına sağlayır. Onun da qaçan yerimiz yoxdur, qaçmayacaqdır. Amma biraz da rahat işləyərik də. Sağ olsunlar. Maslin canımız biraz rahatsızımız olar. Ümumiyyətlə, aktorlara gərək qayğı olsun da. Tək dövlət tərəfini bunun boynuna qoymaq olmaz. O qədər bizdə Azərbaycanda mehriban, o qədər imkanlı adamlar var ki, belə həddən çox deyibsə, hərəsi bir teatrı götürüb saxlasa, o teatr qalxar və gedər xaricdə, onları mat qoyar, gələr. Yəni, biz də xalq üçün çalışan adamları da, yəni, qısa ömrümüzü bura həsr eləmişik. Hələ sənli, mənli, bütün aktyorlar. Cəfər müəllim, sizin gözəl evlatlarınız var. Yəni, mən hər aktora, istər hansı bir şəxs mənim qonağım olursa, mən bu sualı verim. Əgər yaradıcıdırsa o insan, bu sualı verirəm ki, mən bilirəm ki, sizin qardaşınız da Respublikanın xalq artistidir, İlham Namik Kamal. Yəni, nəsildə deyəsən, iki nəfər aktordur. Bəli. Bəs sizin evlatlarınız, sizin davamçınız olacaqmı? Evlatlarım mənim, yəni, aktor deyirlər, amma ikisi də rəssamdır. Oğlan... Sənəti davam eləmirlər. Yəni, bu da yaracı adamlardır. İkisi də oğlan da rəssamdır, qız da xalçaçı rəssamdır. İkisi də akademiya qutarıblar, rəssamlıq akademiyasını. Allah. Amma sizin yolunuzu davam, yəni rəssamlığa gedirlər. O da yaradıcı işdir, amma sizin kimi aktorluğa üz tutmayıblar da. Yox, yəni geçsəydilər, onun qabağını kesməzdim, amma meyilləri elə 0 yaşından o tərəfə olubdular. Baxmayaraq ki, biz bu sənətdə çox çətinliklər çəkdik. Siz razı olardınız? Sənət gözəl sənətdir. Sənətin heç var narazı olan mərəm. Yox, narazılığı yox. Çətinliklər çətindir də. Ona görə dedim, ki, biraz qayğını artırsalar, nə var ki işləməyə? Mən çox minnətdaram sizə. Çox sağ olun. Sizə sağ olun. Mən sonda arzunuzu istərdim eşdən, bizə. Və sonra bir sualım olacaq sizə. Nə olar? Yəni, mən marzım, nədir, Mehriban xanım, bu verişi ki açmışsınız, mən uzun ömürlü istəyirəm olsun. Yəni, bizim tək mənlə qutarmır, bir başqa aktyonu. Bu aktyonların hamısını qoy, bir baş səhnədən onun rolünü görsünlər, bir baş belə canlı
özü öz yani ekran çox böyükdür düşədi. O insan haqqında da onun başqa rəy alır. Onun içi haqqında, onun dünya görüşü haqqında və ona çox gözəl işdir bu, siz eləyirsiniz. Nə deyim, uğurlar arzulayıram. Can sağlığı arzulayıram. Nə deyim? Mən də sizə öpürəm oğlum. Çox sağ olun. Ha, xoş gəl. Mehriban Xanlarovaya hansı sualı verərdiniz? Sual verərəm, nə olar? Mehriban Xanlarova ürəyində olur aktrisaların ürəyindəki lap sənətə gələndə də o arzu ilə çoxu gəlir ki, nə rol oynamaq istəyərdi? Mən onu soruşardım üstən ki, Mehriban xanım, əməkdar artistdir Mehriban xanım, hansı rolün arzusundadır? Bu günə qədər o hələ həyata keçməyib. Çox sağ olun.